Bizim B değil. Formun mevzusu, çirkli pulların yuyulması ve terörçülüğün maliyetlemesine karşı mübarizə edib. Ben çalışıyorum daha çok hüquqi aspektlerine toxunum, ama bundan başka belə deyək, ümumən həmin sahə barədə de məlumatlar vermeye çalışıyorum. Çünkü belə deyək, bu, ümumən götürsək, bu sahə hal-hazırda en çok trenddə olan sahələrdən biridir ve öz belə deyək, peşəkar fəaliyyətini en çok da maliyyə sahəsində, bank sahəsində devam etdirən şəxslər üçün çok vacib sahələrdən biridir. Özüm barədə çok kısaca bir məlumat vereyim. Ferhan Hüseynzadə, Bakı Dövlət Üniversitesi Hüquq Fakültəsinin bakalavr ali təhsil pilləsi üzrə məzunuyam. Bundan başqa Çin Xalq Üniversitesinin, yəni Çin Rəymin Üniversitesinin biznes hüquq üzrə magistratura ali təhsil pilləsi üzrə məzunuyam. Hal-hazırda Azərbaycan Respublikası Mərkəzi Bankında hüquq məsləhətçisi kimi fəaliyyət göstərirəm və bundan başqa Bakı Dövlət Üniversitesinde deməli korporativ hüquq ve idarə etmə ve elektron kommersiya hüquq fənlərini həm bakalavr, həm magistr təhsil belləri üzrə tədris edirəm. Özüm barədə bu qədər. İndi isə keçək mövzuya. Ümid edirəm ki, hər biriniz üçün belə deyək, ən azından bir lazımlı mövzu olacaq və əgər suallarınız yaranarsa çəkinməyin sual verməyə. Məni dayandırıb da sual verə bilərsiniz və ya chatbox-a yaza bilərsiniz və ya tədbirin sonunda belə deyək, qeyd edə bilərsiniz. Mən tədbir sözündən çalışıram, qaçıram. Sessiyanın sonunda belə deyək, suallarınızı ünvanlaya bilərsiniz. Deməli, bizim bugünkü sessiyada, bizim bugünkü mövzuda 3 hissə olacaq. Birinci hissədə deməli, danışacağıq biz çirkli pulların mənşəyindən, çirkli pulların yuyulması, sonra terrorçuluğun maliyyələşdirilməsi və kütləvi qırğın silahları, hansı ki çox yeni anlayışlardan biridir. Bunların anlayışını biz verəcəyik. Kısaca belə deyək, çirkli pullarla bağlı mən PL deyəcəm, çünki bizim qanunla, yəni qanun adında da pulların legallaşdırılması gedir. Yəni PL, yəni biz həmin qanuna PLTMM qanunu deyirik. Ona görə yəni bundan sonraki anlayışlar PL pulların legallaşdırılması, TM isə terrorçunun maliyyələşdirilməsindən bağlı olacaq. Yəni çox, yəni hər dəfə eyni cümləni demeyeyim deyə. Və bundan başqa isə yəni belə deyək, sırf birinci hissədə mən danışacağım bəyan səviyyədə maliyyə cinayətlərlə mübarizə tədbirlərindən. Ümumiyyətlə, çirkli pulların yuyulmasının mahiyyəti nədir? Yəni, ümumiyyətlə, biz hər dəfə eşidirik həm televiziyada və digər kütləvi informasiya vasitələrində çirkli pullar və ya kimsə çirkli pulların yuyulmasına görə məsuliyyətə cəlb olunur və s. və ya laxır. Ümumiyyətlə, bu nədir? Mən sizə çox sadə bir ssenari deyim. Çünki burada ümumiyyətlə minlərlə ssenari ola bilər, amma çox sadə bir misal. Belə zənn eləyək ki, siz tələbəsiniz və yəni, hər kəs kimisində müəyyən bir ehtiyaclarınız olur. Sizin bir dostunuz sizə yaxınlaşır və deyir ki, ona öz əmisindən qalan çox bahalı bir avtomobil var və o həmin avtomobili satmaq istəyir və siz əgər ona həmin avtomobilin satılmasına köməkli göstərdiyiniz təqdirdə sizə çox cüzi də olsa hər hansı bir fi verəcək, belə deyək, servis haqqı verəcək. Və siz də bunu tam təbii hesab edirsiniz və belə zəmində, belə deyək, dostunuza kömək edirsiniz və dostunuza kömək edirsiniz və həmin maşın satılır, avtomobil satılır və avtomobil satılandan sonra dostunuz sizə gətirib pulu verir və siz də onu götürürsünüz. Və belə deyək, bir iki gün sonra sizə dostunuz deyir ki, bax, bu həmin avtomobil əslində oğurluğuydu və o mənə əmrimdən qalmamışdı və siz də bunu biləndə fikirləşirsiniz ki, bu mühafizə orqanları həm yəni belə deyək, sizin barədə şübhələnə bilər və ya ümumiyyətlə bu işin üstü açılsa belə deyək, lorry dildə desək, siz də həmin o şübhəli şəxslər qismində ola bilərsiniz. Ona görə də belə deyək, siz həmin o orqanlara xəbər vermirsiniz və pulu sakitcə qoyursunuz cibinizə və müəyyən bir vaxtdan sonra və siz və sizin dostlarınız, ətrafınızdakı şəxslər, ailəniz filan, yəni tam görürlər ki, sizin həyat
şəraitiniz daha da yaxşılaşır və ya siz özünüz gedib özünüzə bir avtomobil alırsınız və s. və sizdən soruşurlar pulun mənbəyini. Ona görə onu soruşmurlar ki, əslində bilsinlər haradadır o mənbəyi. Əslində ona görə soruşa da bilərlər ki, biz, onlar özləri də o formada pul qazanmaq istəsinlər. Ümumiyyətlə, bilsinlər ki, siz nəyə görə belə tez vaxtda varlanırsınız və siz müəyyən bir vaxtdan sonra həmin pulları, belə deyək, gizlətməyin bir növ vasitələrini tapırsınız və ağlınızdan hər hansı bir hekayələr uydurmağa başlayırsınız. Və beləliklə, hər dəfə sizin bu etdiyiniz prosesdə uzanır və bir çox şaxələrə sahib olur. Və bir növ siz əslində avtomobilin uğurlanmasında iştirak etməsəniz belə, burada deməli, pulların legallaşdırılmasını bilib, amma hüquq mühafizə orqanlarına məlumat verməmək kimi bir məsələ ortaya çıxır. Hansı ki, bu da bizim Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 194-cü maddəsindən sanksiyalaşdırılır. Və bir növ siz bu prosesdə iştirakçıya çevirirsiniz. Və bu proses belə-belə davam edir. Mən irəliləyən slaydlarda bunu daha da atacağım. Sadəcə olaraq slaydların əvvəlində çox sadə bir sample verdim sizin üçün ki, bunu ağlınızı saxlayasınız. Mən bura getmişəm korporativ mədəniyyət. Nəyə görə korporativ mədəniyyət? Çünki təşkilatlardakı korporativ struktur, idarə etmə standartları və s. bunlar həmin o, əgər ki, biz bankları götürsək, həmin o kredit təşkilatlarında pulların yulmasına qarşı mübarizə sahəsində ən effektiv üsullardan biridir və bütün banklar və bütün digər kredit təşkilatları əslində bu fəaliyyəti də öz korporativ idarə etmə mexanizmlərində nəzərə almalıdırlar. Və burada qeyd olunur müdafiə mexanizmləri, yəni PLTM-lə bağlı hansı müdafiə mexanizmləri var. Burada da gördüyünüz kimi, burada məcburi normalardır. Hər təşkilatın özünün mənəvi prinsiplərdir, onların daxili risk idarə etmə sistemlərdir və digər nəzarət sistemlərdir ki, bunlar çox yaxşı səviyyədə belə formalaşdırılmalıdır. Burada isə gördüyümüz kimi müdafiə mexanizmləri var. Bu müdafiə mexanizmləri üç istiqamətdə özünü göstərir. Bunlar deməli, birinci müdafiəni təşkil edir. Hər bankda biz, məsələn, həm banka əmanət yerləşdirən vaxtı, həm də ki, ümumiyyətlə, biz əgər banka yaxınlaşırsa ki, hansı bir formada kredit götürək, birinci rastlaşdığımız şəxs təbii ki, bankın əməkdaşı olur və sizin o müştərilər, sizin həmin o bank əməkdaşı ilə ünsiyyətdə olduğunuz proses təşkil edir birinci müdafiə mexanizminin. Ona görə ki, həmin bank əməkdaşı sizdən o müvafiq sənədləri tələb edir, eyniləşdirmə məqsədidir. Bu ola bilər sizin şəxsiyyət vəsiqəniz, ola bilər üvəyiniz, ola bilər sahibkarsınızsa, ola bilər pasportunuz və s. Yəni, bunlar sırf məhsulların satışının məşğul olan bank əməkdaşlarıdır. Deməli, bundan sonra gəlir müdafiə. Burada isə, deməli, gəlir bankın peşəkar qaydada compliance, yəni ki, sırf bu risk idarə etməsinə bağlı və sırf bu PLTM-lə çərçivəsində fəaliyyət göstərən compliance ola bilər bu şöbə olsun, ola bilər bu bölmə olsun və ya departament olsun. Deməli, bunlar əsas ekspertizanı həyata keçirirlər. Bunlar, belə deyə, bu kredit təşkilatlarının PLTM sayəsindəki əsas, belə deyə, yəni canlı təşkil edirlər. Və onlar həmin o birinci müdafiə mexanizmindən keçən və ya orada qeyri-adi əməliyyat kimi və ya şübhəli əməliyyat kimi qeydə alınan əməliyyatların sonraki dəyərləndirilməsini həyata keçirirlər. Və bundan başqa üçüncü, ən sonuncu və belə deyək, müstəqil formada fəaliyyət göstərən mexanizm isə bu daxili auditdir. Daxili audit isə obyektiv audit xidmətini həyata keçirir və ümumi kredit təşkilatının daxilində baş verən bütün bu prosesləri, deməli, risk əsaslı yanaşma və ya qayda əsaslı yanaşma əsasında həyata keçirirlər. Gəlirik burada mənşəyinə. Sırf PLTM-lə bağlı mənşəyə gəldikdə, mən qeyd etmək istəyərdim ki, bir
ifade kimi ümumiyyətlə pulların yuyulması, yəni heç də uzaq keçmişdə deyil, sırf bu keçən əsrin ortalarında ABŞ-da meydana gəlmişdi və bu mafiyanın gördüyü işlərlə bağlıydı. Belə ki, o vaxtlar mafiya sırf bu dələ duzluqdan, qumar oyunlarından və ya qaçaq vasitələrin gətirmiş spirtli içkilərin satışından və qanunla qadağanlanan digər əməllərdən əldə olunan gəlirləri qanuni mənbələrdən əldə olunmuş kimi göstərməyə çalışırdılar. Bu məqsədlə Al Capone yəqin ki, hamınıza tanışdı. O başda olmaqla bu mafiya adamları çirkli pulları nağd pulla işləyən qanuni biznesə qoymağa başlamışdılar və bu biznesdə ən böyük pay özəl bildiyimiz bu çamaşırxanalardaydı. Məhz ona görə də bu cür çamaşırxanalarda keçirikli paltardan başqa həm də keçirikli pulların yuyulduğu deyilir, yəni cəmaat arasında. Yəni sırf sözün mənşəyi də əslində, yəni elə həm də həm hərfi mənada, həm məcazi mənada oradan gəlir. Çünki məqsəd oydu ki, bu çamaşırxanalarda gələn-gedən şəxslərin sayı qeydə alınmırdı və vergi məqsədli yaymalar çox olurdu. Yəni bu əgər ki kimsə Breaking Bad serialına baxıbsa, mən həmişə onu göstərirəm misal kimi. Orada da serialın baş obrazı Walter White, belə deyək, bu narkotik vasitələrin satışından əldə etdiyi pulları deməli, yatırmışdı, güya ki, qanuni belə deyək, qanuni bir biznesə pul qoymuşdular, bir biznesə yatırmışdılar. Bu da ki, sırf avtomobillərin yuyulması ilə bağlıdır. Yəni, bir növ eyni bir mexanizmdir. Deməli, belə, amma ki, bu sırf kütləvi informasiya vasitələrində bu cür pulların yuyulması, əməlləri ilk dəfə, deməli, ABŞ-da Watergate qalmaqalı vaxtı olmuşdu və Guardian qəzeti tərəfindən hallandırılmışdı, belə deyək, bu ifadə. Çünki o vaxt, bildiyiniz kimi, ABŞ prezidenti Nixon və onun seçki qərargahı qeyri-qanun vasitələrlə topladıqları iyanələri, yəni donationları Meksikadakı hesaba köçürmüşdü və daha sonra isə həmin o pulları Miami-dəki şirkət vasitəsilə bir növ geri qaytarmışdı, yəni ki, legallaşdırmışdı. Və bəlkə də ümumiyyətlə bu mütəşəkkil cinayətkarlıqla, yəni sırf bu mafiyayla üzləşən ilk ölkələrdən olduğuna görədir ki, çıxıbların yulması ilə bağlı qanunverici aktlar, yəni həmin sahənin mübarizə çərçivəsində olan qanunverici aktları birinci dəfə ABŞ-da qəbul olunmuşdu və bu 1970-ci ilə təsadüf eləyirdi və belə ki, 70-lərdə ABŞ Konqresi tərəfindən sırf bu PLTM ilə bağlı, daha doğrusu PL ilə bağlı qanun qəbul olmuşdu. Bunlar demək, təşəkkür cinayətkarlıqla nəzarətə dair qanun verilir, ondan sonra bank sirri aktı və narkotiklərin yayılması üzrə ümumi nəzarət haqqında qanunlar idi. Burada mən bayaq ifadə kimi qeyd etdim, qeyri-adi əməliyyat və şübhəli əməliyyat. Bütün hallarda bu əməliyyatları şübhəli əməliyyat adlandırmaq olmaz, çünki belə deyək, qeyri-adi əməliyyatı biz anlayış kimi versək, görərik ki, bu adi, normal əməliyyatdan fərqlənən hər hansı bir əməliyyat ola bilər. Məsələn, gündəlik həyata keçirilən köçürmələrdən fərqlidir. Amma şübhəli əməliyyat isə bu müvafiq qaydada araşdırma həyata keçirilənən sonra əgər ki, o qeyri-adilik xüsusiyyəti aradan qalxmırsa, deməli, bu halda bu artıq şübhəli əməliyyat çərçivəsində tövsif oluna bilər. Deməli, burada mən qeyd etmişəm ki, digər əlaqəli hadisələr sırf PLTM çərçivəsində. Bu, 1988-ci ildə BM tərəfindən qəbul olunan Viyana konvensiyasıdır. 1989-cu ildə FATF-ın yaradılmasıdır. Hansı ki, FATF var da biz irəliləyən slaytda mən daha ətraflı qeyd eləyəcəm. Yəni, indilik deyim ki, FATF böyük yedili ölkələr tərəfindən qurulan bir təşkilatdır. Hansı ki, qaydlayınlar, hansı ki, tövsiyələr hazırlayır sırf PLTM sayəsində ölkələr üçün. Və ümumiyyətlə, FATF-dan başqa digər regional qurumlar var. Məsəl üçün, Manival var. Sonra Asian Pacific Group var. Ondan sonra Euro-Asian var.
Hansılar ki bunlar deməli sırf PLTM sayesinde fəaliyyət göstərirlər və 2001-ci il herkesin bildiği kimi bu Ümumdünya Ticaret Mərkəzinə hücumdan sonra, yəni sırf bu terror aktının törədilməsindən sonra bu terrorçuluqla mübarizə və onun təbii ki maliyyələşdirilməsi sahələri artıq qlobal səviyyədə ölkələrin belə deyək, ən çox gündəmində olan bir məsələlərdən birinə çevrilmişdir. Deməli, indi gələk anlayış səsinə, yəni PLTM-in və KGS-lə bağlı kütləvi qırğın silahlarının anlayışına. Deməli, birinci biz göstərməliyik çirkli pulların yuyulması ümumiyyətlə nədir? Bu anlayış olaraq nədir? Deməli, bununla bağlı Avropa İttifaqının direktivi var. 2015-ci ildəki 4 saylı direktivdir və bayaqki Fatih'ın qeyd etdiyim kimi bir belə deyək tövsiyələrində onun lüğət hissəsində anlayışı verilib. Orada çox maraqlı bir məsələ var ki, orada qeyd olunub ki, deməli əmlak, deməli mütləq qayda cinayət fəaliyyəti nəticəsində və ya həmin fəaliyyətdə iştirak nəticəsində əldə edilməlidir. Və həmin əmlakın qeyri-qanuni mənbəyini gizlətmək məqsədi güdməlidir və həmin fəaliyyət mütləq qayda örtbastır edilməlidir və ona bağlı hər hansı bir yeri, onun hərəkəti qeyri-qanuni formada örtbastır olunmalıdır və bu anlayışları siz FATF-ın tövsiyələrində direktivlə tapa bilərsiniz. Mən bunların üstə çox dayanmaq istəmirəm anlayışlarına, çünki əsas daha çox praktiki hissələrə toxunmaq istəyirəm bundan sonraki slaytlarda. Hə, bunu mən qeyd etmək istəyərdim ki, deməli PL özündə ikili cinayətdir. Nəyə görə ikili cinayətdir? Və buna anlayış olaraq biz göstəririk predikativ cinayətdir. Predikativ cinayət anlayışını nəyi bildirir? Bu onu bildirir ki, hansı əməl, hansı fəaliyyət nəticəsində əldə olunan pul çirkli sayılırsa, deməli o cinayət predikativ cinayətdir. Ümumiyyətlə, predikativ cinayətlərin siyahısı ilə bağlı müxtəlif ölkələr öz qanunvericilərinə çox fərqli formalda yanaşırlar. Bunun ümumiyyətlə siyahısı belirlənmiş deyil. O da nəyə görədir? Yəni, belə deyək, əgər ki, məsələn, bir ölkədə baş verən hər hansı bir cinayət aktı götürək, məsələn, götürək vergidən yayınma. Vergidən yayınma bütün ölkələrdə cinayət aktı hesab olunmur. Məsələn, mən sizə bir misal göstərim ki, Lüksemburqda 2018-ci ilə qədər vergidən yayma, yəni bizim bildiyimiz o tax evasion deyə, çünki normalda bizim qanunverici tax avoidance-dan tax evasion anlayışı sırf bir mənalı qayda tərcümə olunmurdu, yəni bizdə o vergidən yayma kimi gedir. Məsələn, orada vergidən yayma cinayət kimi sayılmırdı. İndi sizə haqlı olaraq bir sual ortaya çıxa bilər ki, yaxşı, əgər ki bu PL-lə bağlı, əgər biz buna deyiriksək, ki, əgər bu double crime-dir, yəni bunun arxasında hər hansı bir şey dayanmalıdır, predikativ cinayət. Yaxşı, onda bu halda, məsələn, bir şəxs götürək Gürcüstanda tutalım vergidən yayını və Azərbaycanda əgər bu vergidən yayma cinayət hesab olunmursa, onda bu halda, belə deyib, o adam vergidən yayını pulu orada əldə edib, okey? Və gəlib Azərbaycana bu pulu legallaşdırır, hansı formada legallaşdırır, tutalım götürək, gəlib burada həmin çirkli pulla mağazaları alır, okey, belə götürək. Bu halda onda nə olur? Onda hansı ölkənin qanunvericiliyi tətbiq olunur və s. Burada indi bir məsələ ortaya çıxır ki, Azərbaycan Respublikasının cinayət məcəlləsinə görə orada deməli anlayışlarda var ki, belə, əgər cinayət həm o cinayət aktının baş verdiyi ölkədə, həm Azərbaycan Respublikasında cinayət aktı kimi tövsiyə olunur. Tövsif olunmalıdır və sanksiyalaşdırılmalıdır. Bu halda, belə deyək, bu 11-ci maddə öz əksini tapır. Deməli, bu halda o cinayət aktı hesab oluna biləcək. Yəni ki, yəni, xarici ölkədə pul əgər qeyri-legal vasitələrlə əldə olunubsa və Azərbaycana gətirib, əgər bu Azərbaycan maliyyə sisteminə daxil edilirsə, bu halda həm həmin ölkənin qanunvericiliyi, həm Azərbaycan qanunvericiliyindən bu cinayət kimi gərək tövsif olunsun və sanksiyalaşdırılsın.
Bu predikativ cinayətlərlə bağlı bir məsələni də qeyd edeyim ki, deməli, əvvəlki, yəni bildiyimiz ənənəvi yanaşma belə idi ki, bir çox ölkələr bunları siyasın qeyd etmişdilər və bu da hardan gəldi? Çünki FATF-ın tövsiyələrində, FATF-ın 40 tövsiyəsində orada bir qeyd var ki, yəni normalda pulların legallaşdırılmasından bağlı hansı cinayətlər daha ağlabatandır? Yəni praktikada daha çox hansı cinayətlərə rast gəlinir? Yəni FATF öz tövsiyəsində də bunu yəni göstərir. Orada çox-çox məsələ var. Məsəl üçün oğranmış əmlakın qanunsuz dövriyyəsi var. Sonra orada terrorçuluq məsələləri var. Ondan sonra deməli bizim cinayət məsələsinin o 4-cü maddəsində də var ki, mütəşəkkil cinayətkar qruplarda İştirak məsələsi və o siyahı ümumiyyətlə sonsuz bir siyahıdır, belə deyək. Yəni ki, və ölkələr müəyyən vaxtdan sonra gördülər ki, o siyahıda olan məsələləri sırf qanunverici aktlarla tənzimləmək çox qeyri-müəyyənliyə gətirib çıxarda bilər. Məsələn, tutalım, mən sizə bir misal verim ki, Singapurda o həmin cinayətlərin siyahısı konkret qanunverici aktında göstərilib, 170-ə yaxındır. Amma Ərəb ölkələrində 6-7-dənədir. Amma Avropaya yanaşması belədir ki, onlarda bir threshold müəyyən edirlər. O threshold nədir? Yəni, məsəl üçün, 5 ildən çox azadlıqdan məhrum etmək cəzasına və ya, məsəl üçün, götürən hər hansı bir maliyyə sanksiyasına səbəb olan cinayətlər artıq predikativ cinayətlər hesab olunur. Yəni ki, bu məsələnin üstündə çox dayanmadığım bir məsələni qeyd edeyim ki, yəni predikativ cinayət hansı əməl vasitəsilə bu pul qeyri-qanuni yolla əldə olunubsa, o cinayət adlanır predikativ cinayət. Bunu da nəyə görə qeyd edirəm? Çünki əməlin legallaşdırma kimi tövsif olması üçün onun arxasında bir predikativ cinayət dayanmalıdır. Yəni, bunu buna görə qeyd etdim. Deməli, pulların legallaşdırılmasının mərhələləri. Deməli, pulların legallaşdırılmasının mərhələsi var. 3 mərhələsi var. Deməli, birinci yerləşdirilmə. Mənim bir sualım var idi. Aydın məsələdir ki, tutalım, Al Capone'nin dövründə daha çox oğurluq yolundan qazanılan pullar bəlkə də predikativ cinayət oğurluğuydu. Bəs müasir dövrdə belə bir statistika varmı ki, hazırki dövrdə ən çox hansı predikativ cinayətlərə rast gəlinir? Okay, bu yaxşı oldu. Mən Lüksemburgun bir təlimində qatılmışdım. Onların Maliyyə Nəzarət Qurumunun deməli keçirdiyi bir təlim idi bundan bağlı. Bir məsələn, qısa deyindən qeyd edim ki, mən sırf bu sahə özü çox maraqlı deyəməm bu sahəyə daha çox meyil salmağa başlamışam və bununla bağlı çoxlu təlimləri var və siz də qatıla bilərsiniz. Ümumiyyətlə, hüquq sahəsində sertifikatlaşdırma çox azdır əslində qalsa, amma ən məşhur sertifikatlardan biri, bu sırf PLTM-lə bağlı bir sertifikat var, KEMS sertifikatı. Hazırlıq prosesi çox çətindir və müəyyən qədər staj istəyir sırf compliance sayəsində. Amma gələcəkdə belə kimisə üçün lazım olar, bunu yadda saxlasın. Yəni, çünki mən özüm şəxsən magistr vaxtı yəni bunu bilmişəm ki, sırf belə bir sertifikat var. Okey, deməli, sizin sualınıza gəldi, bu nəyə görə mən qeyd etdim? Mən o qatıldığım təlimdə elə sırf eyni sual vermişdim ki, daha çox hansı cinayətlərdir? Onlar mənə qeyd etmişdilər ki, bir əsas deməli cinayət vergidən yaymadır. Əslində nə qədər bəzi ölkələr bunu qanunvericiliyinə daxil etməsələr də ən çox olan vergidən yayma məsələsidir. Sonra qeyri-rəsmi formada pul köçürmələri hissəsidir. Yəni bunu qeyd edeyim ki, bunu ərəblər həvalə deyirlər. Yəni biz isə həvalə deyirik. Elə sözün özündən görünür ki, pulun kiməsə həvalə olmağına gedir. Bu ən çox yayılıb Çində. Feyçiyen deyirlər Çinlilər ona və Ərəb ölkələrində havala deyirlər. Mən burada gətirən pulu sizə verirəm, misal üçün. Bu bariz formada vergidən yayma cinayətidir. Yəni, mən sizə gətirən burada pulu verirəm, qeyri-rəsmi formada bir növ köçürdürəm. O da kiməsə əlaqə saxlar ki, okey, filan kəs, filan kəsin dediyi adamdır və filan qədər pulu filan şəhərdə götürəcək. Bu həvalə bildiyiniz adi bir mexanizmdir. Yəni, ona görə sizin sualınıza cavab olaraq demək istəyirəm, bu əsas vergidən yayınmadır. İnsan alveri son vaxtları və ən çox da bu dəqiqə narkotik vasitələrin qanunsuz dövriyyəsidir. Bu üç cinayət əsas top belə deyil, cinayətlərdən sayılır sırf PL sayəsində. TM isə aydın ki, sırf terrorçuluğun maliyyələşməsindən bağlı ora gələcək. Ümid edirəm. Aydın oldu mənim, çox sağ olun. Buyurun. Aha, deməli, PL-in hansı mərhələləri var? Bu həm nəzəri mərhələlərdir, həm praktiki mərhələlərdir. Əslində, mən belə, yəni, metodoloji çox da şeyləri sevmirəm.
tam belə anlayış olaraq deeply hamısını bir-bir göstərəm, amma yəni bu həm də praktiki deyə bunu qeyd edirəm. Deməli birinci mərhələ yerləşdirmə mərhələsidir. Deməli pul deməli qeyri-qanuni yolla əldə olmuş pul maliyyə və ya qeyri-maliyyə sektoruna yeridilir. Yəni ki, belə deyək, əldə olunan pul birinci vasitəni bayaq dediyim kimi tapel həvalə vasitəsindən bazara qoşulur da belə yəni pul bazara yatırılır artıq. Buna da gedir yerləşdirmə placement yəni. Bundan sonraki mərhələ əməliyyatlar hissəsi yəni layering. Mən bu layeringi əməliyyatlar kimi tərcümə etdim düzü. Amma yəni sırf orijinalda bu sənədlərdə gedir layering mərhələsi. Deməli bu elədir ki, həmin pulun hansı qeyri-qanuni yolla əldə olunub, onun mənbəyini gizlətmək üçün həmin o sahədə müxtəlif əməliyyatlar həyata keçirib və bu əməliyyatlarda silsilə əməliyyatlar adətən ki, müxtəlif formada görür. Çünki, məsələn, çox sadə bir misal sizə deyim ki, məsələn, mən 1 milyon məsəl üçün dollar məbləğinə depozit qoyuram banka, hansı qeyri-qanuni yolla pulu əldə etmişəm də, belə deyək. Və mən səhər üçün gedirəm, həmin o pulu girov qisində tutam, göstərəm, təminat kimi göstərəm, öhdəni təminat kimi göstərəm. 800 min dollar məbləğində bahalı maşın, 800 min dollar məbləğində kredi götürürəm. Məsələn, gedirəm, 650 min dollarlıq maşın alıb sürürəm. Və təzdim bu prosesləri davam edirəm yenə eyni qayıtda. Yəni, sabah da məndən kimsə soruşsa, məsələn, tam soruşsalar ki, bu avtomobil sən də hardandı 650 min dollarlıq, deyirəm ki, mən bankdan kredi götürmüşəm. Yəni əslində hədə, yəni mən əslində qalsa bankdan kredi götürmüşəm. Və ya məsəl üçün bu ən çox ən belə çox realizə olunan mexanizmlərin biri mağazalar açmaqdır. Bu da ən çox harda olur. Bu tax haven dediklərimiz bu vergi cənnəti ölkələrində bu bahalı brend mağazaların açılmağıdır. Hansılar ki kənardan elə görünür ki oraya müştərilər getmir. Hamıya maraqlı gəlir ki, yaxşı, bura düz şəhəri mərkəzində yerləşir, bura heç kəs getmir, gəlmir də, bunun gəliri hardandır? Onlar sadəcə o mağazanı açırlar, sabah kimisi sorursa ki, sənin hardandır gəlirin, məsələn, səhər üçün gedib çox bahalı bir avto nəqəd vasitəsi alır, sorursa pulardan, desin ki, mənim şəhəri mərkəzində 10 dənə mağazan var, dövrəmdə filan-filan qədərdir. Yəni, bu isə layeringdir əməliyyatlar. Bunu adətən cinayətkarlar ona görə edirlər ki, maksimum dərəcə çətinləşsinlər proses ki, maliyyə nəzarəti qurumları bunu çətinliklə tapsınlar. Və sonuncu mərhələ ən maraqlı və cinayətkarlar üçün lazımdır hissəsi, integration hissəsi, yəni inteqrasiya mərhələsi. Artıq burada təmiz olan pul qayıdır. Yəni, bir növ bu legallaşmış kimi görülür. Yəni, pulu mən artıq faydasını görürəm. Çox rahatlıqla bu pulu xərcləyirəm. Bu da adlanır, inteqrasiya mərhələsi. Gərək terrorçuluğun maliyyələşdirməsində bayaq qeyd etdiyim kimi. Ona əvvəl bir sual verə bilərəm. Aha, məsəl üçün, mən qeyri-qanuni məsələsinə bağlı bir məsələni də iləşdirmək istəyirdim. Tutaq ki, məsələn, Amerikada 70-80-ci illərdə bir dövrdə içmək qadağan edilmişdi, yəni ümumiyyətlə onun istehsalı falan. Yəni, belə olanda, oradan tutaq şəxsin qazandığı pul, bu da çəkili pul sayılırmı? Təbii ki. İndi elə sırf onunla bağlı mən deyəsəydim ki, bu pulların legallaşdırılmasına qarşı mübarizə həm də ona görə çox yaxşı qurulmalıdır ki, bəzən kimsə 15 il qabaq, məsəl üçün, vergidən yayınıb, belə deyək, qeyri-qanuni yolla pul əldə eləyib, o pulu nə vaxtsa bu dövr elətdirəcək də düz deyil. Bunu hər dəfə evinə saxlayası deyil ki, ya Escobar kimi, nə bilim, Kolumbiyanın küçələrinə, nə bilim, bu bağlarına falan yerləşdirməyəcək torpağının altına, düzdür mü? Və bunu hər hansı bir, çünki pulların da dəyəri ölür və ya onun məzənnəsini dəyişə bilər və s. və yaxın. Baxın, o pul artıq o maliyyə sisteminə daxil olunanda, yəni burada bu pulların legallaşdırılmasına qarşı mübarizə mexanizmi o qədər yaxşı olmalıdır ki, bunu bir növ yaxalaya bilsinlər ki, hə, okey, filan kəs və ya filan kəsin əlaqəli olduğu filan kəs filan qədər pulu buraxdı bazara, misal üçün 600 min dollar. Bunu araşdırırlar ki, okey, bunun deməli tarixçəsi gəlib çıxır 15 il qabaq şeyə, vergidən yayınmaya. Yəni, bu məntiqlə də çox yaxşıdır ki, gərək bu riskləri dəyərləndirirsin kredi, ən çox da kredi təşkilatları tərəfindən. Ümid edirəm, sualınıza cavab verə bilim. Aha, aydındır, çox sağ olun. Deməli, terrorçuluğun maliyyələşdirilməsi hissəsinə gələk. Terrorçuluğun maliyyələşdirilməsi, bayaq qeyd etdiyim kimi, 2001-ci ildə ABŞ-da bu dünya ticarət mərkəzində olan teraktdan sonra dünya ölkələrində deməli artıq qlobal səviyyədə bir narahatçılığa
çevrilmeye başladı. Burada həm bayağı geydim ki, FATF-ın və Avropa İttifaqın direktivinin anlayışları var. Mən slide saxladım sizin üçün. Çünki oxuya bilərsiniz burada həm də. Orada konkret olaraq göstərir ki, terrorçu maliyyələşməsi terror aktarının törədilməsi və terror təşkilatlarının yaranması məqsədində maliyyələşmədir. Yəni ki, belə bir nəzəriyyəni sizə mən deyim ki, ümumiyyətlə, hər hansı bir cinayət üçün, yəqin sizə məndən razılaşacaqsınız ki, pul lazımdır. Və bundan istisna olmayaraq, terrorçuluq aktını törətmək üçün pul lazımdır təbii ki. Və bu terrorçuluq aktı həm belə deyək, qeyri-qanuni yolundan əldə olmuş pulundan da maliyyələşdirilə bilər, həm də qanuni yolundan, düz deyil. Yəni, bu belə də onsuzdur, yəni adi praktikada. Və burada bir sual ortaya çıxır ki, nəyə görə, amma biz PLTV-im deyirik, nəyə görə həmişə pullarınla qarışılması və terrorçuluq maliyyələşməsinin mübarizə bir çərçivədə aparılır? Ona görə ki, bu hər iki növ cinayətləri həyata keçirən şəxslər, cinayətkarlar eyni üsul və vasitələrdən istifadə edirlər. Amma burada bir fərq ortaya çıxır ki, burada məqsədlər fərqlidir. Belə ki, bu pulları yuyan şəxslər, çirkli pulları yuyan şəxslər, pulun keçmiş mənbəyini gizlətməyə çalışırlar. Yəni, pulu hardan əldə edilir, onu gizlətməyə çalışırlar və ya saxtalaşdırmağa çalışırlar mənbəyin. Amma terrorçu maliyyələşdirən şəxslər isə pulun gələcəyini, cash flow-unun gələcəyini saxtalaşdırmağa, gizlətməyə çalışırlar. Yəni ki, pul hara gedir. Amma üsul olaraq eynidir. Yəni, belə ki, hər iki qəbildə olan cinayətlərə törədən şəxslər yalancı kreditlər alırlar, onlar yalancı əqdlər bağlayırlar və buna görə də eyni qurumlar tərəfindən belə deyək, bu hər iki cinayətlə qarşı mübariz tədbirləri həyata keçirilir və Azərbaycanda da MMX da bu çərçivədə fəaliyyəti həyata keçirir, maliyyə monitoringi xidməti və FATF-ın tövsiyələrində də var ki, dövlətlər tərəfindən təmin olmalıdır ki, cinayət təqibi prosesində bu növ əməllər pulların yuyulması cinayətlə münasibətdə predikativ cinayətlər kateqoriyasına aid edilsin. Yəni, bu şərtdir ki, bayaq dedimizsə, bu non-exhaustible-dır, bu siyahı dayanmayan siyahatdır, hansı ki, hər növ cinayət ola bilər. Texnologiya dəyişir, dijital bankçılıq çıxır və s. Yəni, dünya rəqəm salışdıqca predikativ cinayətlərin siyahısı artır. Amma FATF deyir ki, sən terrorçu maliyyələşməsini, yəni bunu dövlətlərə deyir ki, sən terrorçu maliyyələşməsinə qarşı belə deyək, mübarizəni öz yerli qanunvericini sanksiyalaşdırmalısan bu şərtdir. Mən burada sizin üçün ən çox terrorçuluqdan belə deyək, zərər görmüş ölkələrin statistikasını çıxartmışam. Burada görün, yəni əslində hər kəsə aydın olan məsələlər müəyyən qədər İraq, Afqanistan, Suriya və bu 2016-cı ilin statistikasıdır. Türkiyə əfsuslar olsun ki, məncə indiki dövrə baxanda artıq daha çox terror aktlarının məruz qalıb 16-dan bəri. Bir də məsələni qeyd edeyim. Mən burada sizə qarşıdakı slaytda da göstərəcəm. Prost bir məsələni bir indilik qeyd edeyim ki, bu terrorçuluğun maliyyələşməsində qarşı mübarizə çərçivəsində konkret siyahlar təsdiq olunur ölkələr tərəfindən və bunlar da həm ölkənin özünün ərazi bütövlüyünə və ya suverenliyinə təhdid yaradan şəxslərə münasibətdə olur və ya BMT-nin Təhlükəsizlik Şurasının qətnamələri əsasında həyata keçirir. Çünki onların öz komitələri var BMT-nin və onlar sırf bu işlə məşğuldur və o MMX-ın saytında da var. Mən sizə göstərəcəm bundan sonraki irəliləyən slaytlarda. Orada, məsələn, var ki, filan-filan şəxslərin əməliyyatlar həyata keçirilə bilməz. Yəni, bu insanların transaksiyaları həyata keçirilə bilməz. Yəni, banklar bunu həyata keçirmirlər. Yəni, bu siyahı orada var. Bir də, ümumi siyahı əsasında olmayan, amma şübhə doğuran əməliyyatlar olur. O da hansı formada? Məsələn, siz yaxınlaşırsınız banka, məsələn, hər ayın 15-i tutalım, Türkiyəyə pul göndərirsiniz, amma pulu hara göndərirsiniz? Məsələn, göndərirsiniz Mardinə, yəni, nə bilim, Şırnaqa göndərirsiniz. Yəni, hansı ki, Suriya ilə sərhəd bölgələrdir və orada aktiv terror aktarı, terror və ya terrora qarşı antiterror əməliyyatları həyata keçirilir. Yəni, burada bir növ bank əməkdaşında artıq əməliyyatın qeyri-adilində şübhə yaranır ki, okey, bu adam niyə hər ayın 15-də 10 min dolar pul göndərir Mardinə? Deməli, burada bir sual var. Deməli, yekun olaraq burada bu qənata gəlir ki, bir siyahı üzrə olur bu müəyyənləşmə terrorçulara münasibətdə.
hər ölkənin maliyyə monitorinqi qurumu bunu müəyyən edir və digər də şübhə əsaslı olur, hansı ki bunu banklar özləri müəyyən edirlər. Məsələn, banklar bunu öz daxili nəzarət sisteminə daxil edə bilərlər. Gələk kütləvi qırğın silahlılarının maliyyələşdirilməsinə qarşı mübarizəyə. Bu ən son belə deyək trenddə olan məsələlərdən biridir. Deməli, bu hal-hazırda Azərbaycan Özkasa qanunvericiliyində kütləvi qırğın silahlarının maliyyələşdirilməsi məsələsi əhatə olunmur. Deməli, hal-hazırda sizə bir məsələni qeyd edeyim ki, hal-hazırda məsələ bağlı qanun layihəsi hazırlanmaqdadır və ümumiyyətlə, yəni bununla bağlı proses gedir. Amma hal-hazırda sırf bizim qanunvericidə bu məsələni tənzimləyən bir qanunverici aktı yoxdur. Texnika, bayaq dedim ki, üsul və ya metod eyni demək olar ki, birinə terrorçuluq maliyyələşdirilir, birinə kütləvi qırğın silahlarının əldə olunması, istifadəsi və ya bu ola bilər bioloji silah, kimyəvi silah və ya nüvə silahı. Deməli, və bu BM tərəfindən tələb kimi qoyulmuşdu 2004-cü ildən və FATF da əvvəl öz tövsiyələrində yalnız pulların legallaşdırılması, indi isə demək sonradan terrorçuluq maliyyələşdirilməsi və 2008-ci ildən artıq kütləvi qırğın silahların maliyyələşdirilməsinə qarşı mübarizəni də öz tövsiyələrinə daxil edib ölkələr üçün məcburi şərtə gətirib çıxarmışdı. Və orada da göstərir ki, həm deməli köçürülməsi bu silahların, onların maliyyələşdirilməsinə bağlı hər hansı bir əməliyyatların həyata keçirilməsi, çatdırılması, onlarla bağlı hər hansı bir texniki vasitələrin və onların qurğu vasitələrinin quraşdırılması və s. Yəni bunların maliyyələşdirilməsi gəlib düşür deməli ölkələrin qanunvericiləri sanksiyalaşdırılmış cinayətlərə. Yəni bunu tövsiyə edir FATF. Mənim ölkələrin... bir sualım var bu kütləvi qırğın silahlarından bağlı. Burada maliyyələşdirən şəxs, belə deyək, konkret olaraq hüquqi şəxslər mi olur, yoxsa dövlətlər mi nəzərdə tutulur? Tutalım da, sualım bu formada biraz daha aydınlaşdırım. Elon Musk'dır, SpaceX'də təkcə raket istehsal eləmir, həm də balistik raketlər istehsal eləyir, hidrogen başlıqlı və ya ölkə kimi də Çin hökumətidir. Göstərir ki, biz 500 milyard tutalım. Sərmayə qoymuşuq Yaponiyaya, amma əslində 300 milyardı, 200 milyardını başqa bir qırğın silahına sərf ediblər. Bu formada mı olur? Yəni, biraz aydın olsun deyə. Həm bu, faktiki olaraq, həm FATF-ın tövsiyələrində, həm BMT-də burada qeyd olunmur ki, yəni konkret olaraq kimlər bu fəaliyyəti həyata keçirə bilərlər. Yəni, burada bir istisna müəyyən olmuyub. BMT öz qətnaməsində dövlətlərə tapışırır ki, siz bu tədbirlərin həyata keçirilməsinin qabağını almaq üçün zəruri tədbirləri görməlisiniz. FATF-da göstərir ki, yəni eyni qayda, yəni dövlətlərə şəxsindir. Yəni, burada həm ola bilər fiziki şəxs bunu maliyyələşdirə bilər, həm hüquqi şəxsinin hesabından müəyyən qədər pul köçürülə bilər və s. Yəni, burada elə bir fərq yoxdur. Və ya, nə bilim, sizin sualınız tam dövlətlə bağlısa, bu dövlət indi mənim prosesi indi yəni ağlıma prosesi gəlir ki, dövlət hansı formada elə bilər və ya hansısa birinə maliyyələşdirmə forması çox ola bilər də, yəni subsidiya ayıra bilər, dotasiya ayıra bilər dövlət və s. Yəni məqsəd kütləvi qırğın silahının maliyyələşdirilməsi isə bu qadağandır və bu ölkənin qanunvericiliyindən sanksiyalaşdırılmalı olan bir fəaliyyətdir. Məsələn, Elon Musk SpaceX çərçivəsində yəni nüvə başlıqları istehsal eləyirsə o ad altında və bunun fəaliyyətini həyata keçirmək üçün hər adı maliyyələşməyə də keçirsə, bu təbii ki sanksiyalaşdırılmalı olan bir fəaliyyətdir. Ümid edirəm, cavab verə bildim sualınıza. Bəli, bəli, müəllim, aydın oldu. Tamam, bəli. Deməli, gələk həm beynəlxalq səviyyədə maliyyə cinayətləri ilə mübarizə tədbirləri. Deməli, burada bir qurumu mən ilk öncə qeyd edeyim. Bu UNODC-dir. Deməli, bu BMT-nin narkotik və psixotrop maddələrin qeyri-qanuni dövrəsinə qarşı mübarizəsinə həsr olunmuş bir bir komitəsidir, bir ofisidir. Və bu 88-ci il konvensiyasının əsasında yaradılmış bir ofisdir və hal-hazırda həmin konvensiyanı 191 ölkə imzalayıb və sizin üçün bir maraqlı bir statistika mən qeyd edeyim ki,
Yəni hər dəqiqədə 1 milyon ABŞ dolları təkcə narkotik maddələrin dövrəsindən əldə olunur qeyri-qanuni vasitəni və həmin pul yuyulur. Yəni bayaqki elə sizin sualınıza da həm də bir növ cavabdır ki, ən çox hansı cinayətdir ki, bu gətirib çıxardır pulların qeyri-qanuni yolla əldə olunmasına. Gəldi yeni fatva, maliyyə tədbirləri üzrə işçi qurub. Mən burada sizin üçün sayt da qeyd etmişəm. fatv.gafi.org. Burada FATF-ın özü, deməli gedir Financial Action Task Force ingilisində. Bir də oradakı GAFI isə fransızca olan onun bir abbreviaturasıdır. Deməli bu FATF, deməli 1989-cu ildə böyük yedili dövlət başçıların və Avropa Komissiyasının rəhbəri tərəfindən qurulmuşdu. Deməli onun mandatına nə daxildir? Pulların legallaşmasına bağlı texnikaları öyrənir. Deməli bu deməli həm milli səviyyədə, həm beynəlxalq səviyyədə bu atılan addımların səmərələrini müəyyən eləyir. O da hansı formalarla? O tövsiyələr buraxır. O tövsiyələr əslində adı tövsiyədir, amma ölkələr üçün binding. Yəni ölkələr üçün bir növ bunu öz qanunvericilik aktlarına implement eləmək, onu daxil etmək zəruri xarakter daşıyır. Və bütün bu fəaliyyətlə bağlı bayaq qeyd etdiyim tövsiyələrdə 2001-də terrorçuluq araşdırmasıdır. Əslində 2008-də isə kütləvi qırğın silahlardır. Mən 2007-də bura yazmışam. İndi olur belə texniki səhvlər. Hal-hazırda 37 üzv var FATF-ın, 2 regional təşkilat var və bir müşahidəçi üzv var. Bir məsələni qeyd edeyim ki, ümumiyyətlə FATF-la manivalı çox adam dəyişir salır. Və bizim maliyyə monitoringi xidməti, yəni bizdə maliyyə nəzarəti, maliyyə monitoring fəaliyyətini həyata keçirən qurumun saytında belə store daxil olsanız görərsiniz. Deməli, FATF Avropa İttifaqının, yəni Avropa Şurasının nəzdində olan bir qurum deyil. Sadəcə FATF-ın baş katibliyi yerləşən bina elə Avropa Şurasının özünün Brüsseldə yerləşdiyi bina ilə eynidir. Ona görə çox adam elə bilir ki, FATF özü elə Avropa Şurasının bir qurumdur. Amma elə deyil, FATF özü müstəqil bir qurumdur. Sonra bir də qurum var, Manival. Manival Avropa Şurasının nəzdindədir, bəli. Deməli, Azərbaycandır, Çindir, Rusiyadır, ümumiyyətlə, bir çox ölkələr var ki, bunlar Manival tərəfindən qiymətləndirmə səhət keçirilir. Bu qiymətləndirmə nədir? Ya, buna deyilər round assessment. Bu round qiymətləndirmə hansı formada həyata keçirilir? Həmin o Manivalın üzvü olan ölkələr hər biri bir-birini yoxlayırlar. Yəni ki, hər hansı bir, belə deyək, yəni, yarım illik bir dövr müəyyən olunur. Dövlətlər əvvəlcədən sənədləri göndərirlər, hesabatları göndərirlər və hər il müxtəlif 4-5 ölkə maksimum dərəcədə yoxlanırlar. O da hansı formada yoxlanılır? Məsələn, orada özlərin qiymətləndirmə kriteriyaları, hesablamaları və s. Məsələn, ölkədə PLTMM sahəsində qanunverici aktları varmı? Əgər ki, var, ona hansı dərəcədə tətbiq olunur? Əgər ki, yoxdur, nəyə görə yoxdur? Balı salırlar aşağı. Bu balın aşağı salınması ölkə üçün çox böyük problematik bir məsələdir. Nəyə görə məsələdir? Çünki orada bir qara siyahısı var Manivalın, bir boz siyahısı var. Qara siyahıya düşən ölkələrə çox ciddi qayda sanksiyalar tətbiq olunur. O ölkələrindən əməliyyatların həyata keçirilməsi falan dayandırırlar. Bu katastrofik bir şeydir. Yəni siz təsəvvür edin ki, xarici pul köçürmək istəyirsiniz, qoymurlar. Gedirsən, həm Almaniya pul köçürsünüz, deyirlər, olmaz. Siz FATF-ın qara siyahısındasınız. Və sizin ölkənin kredit təşkilatlarını fəaliyyət edək keçirəm. Yəni, bu əslən sadə bir proses kimi görünəbilər, amma çox katastrofik fəaliyyət şeyləri gətirib çıxara bilər nəticələrə. Qaldı ki, boş siyahısı bir növ bir warning kimi bir şeydir ki, yəni xəbərdarlıq kimi ki, bax, səndə falan boşluqlar var, gəlin onları aradan qaldırır. Azərbaycanın münasibətisi sonuncu dəfə 2014-cü ildə bizdə round assessment, yəni round üzrə qiymətləndirmə həyata keçirilmişdi və növbətisi əslində 4-5 ildən bir olmalıydı. Pandemi daha doğrusu əslində FATF-a görə, Manivala görə 5 ildən bir olmalıdır. Amma pandemiyaya görə və digər bəzi ölkələrə gecikmələr olmuşdu. Onlar qaldı 2022-ci ilə. Dediyim kimi,
baxırlar, qiymətləndirirlər qanunverici nə dərəcə FATF-ın tövsiyələrinə uyğun hazırlanıb və s. və ilaxı. Məsələn, bizdə əvvəl Cinayət Məcəlləsinin 193-cü maddə yox idi, sıfçə ilə bağlı bu cinayət yolunu əldə olmuş pul vəsaitlərinin legallaşdırılmasından bağlı o da, daxil edilmişdi və s. Bunlar hamısı bal gətirən məsələlərdir. Ümid edirəm, burada bir sual qalmadı. Və dünyanın 200-dən çox yurisdiksiyasında FATF tövsiyələri istifadə edilir. Bu FATF-ın tövsiyələrində 40 tövsiyədir. Onlar dediğim kimi həm pulların legallaşdırılması, həm terrorizm məsələsi, həm də kütləvi qırğın silahlarına münasibətləri. Hə, bir də ki, bayaq qeyd etməyi unutdum mən. Kütləvi qırğın silahları proliferation gedir ingilisində. Proliferation-ı görüb, yəni bizim dilə tərcüməsi çox belə böyük keçir, amma bir termində, yəni olsa proliferation gedir. Yəni onu görsəz bilin ki, yəni bu elə kütləvi qırğın silahlarının mübarizədir. Burada digər bir təşkilatlar var, sırf mübarizə fəaliyyətini həyata keçirirlər. Yəni, burada mən getmək istəyirəm Basel Komitəsinin deməli, beynəlxalq hesablaşmalar üzrə komitəsinin. Basel isə, Basel'in tövsiyələri daha detallıdır. Çünki Basel sırf banklar üçün həmin belə deyək, tövsiyələri qeyd edilər. Məsələn, hansı formada banklar eyniləşdirməlidir müştəriləri, hansı formada pul köçürməli həyata keçirə bilər və s. və ilaxır. Yəni, Basel komitəsi də PLTM sayəsində öz tövbəsini verir. Təbii ki, orada komitələr var, onlar bu fəaliyyəti həyata keçirirlər. 9 komitəsi var, assosiasiyası var və dünyanın ən böyük 10 mərkəzi bank tərəfindən yaradılmışdır. Başqa təşkilatlar burada var. Dünya Bankıdır, Beynəlxalq Valyuta Fondudur, IOSCO-dur, hansı ki qiymət kağızları üzrə komissiyanın təşkilatıdır, IAIS-dir, siğorta ilə bağlıdır və s. Və regional banklar var, Asiya İnkişaf Bankı, Avropa Yenidən Qurma və İnkişaf Bankı və s. Bir də peşəkar təşkilatlar var, hansıların ki adının göründüyü kimi bütün istiqamət, yəni fəaliyyət istiqaməti yönəlib sırf PLTM sayəsində. Bununla bağlı ən birinci mən getmək istəyərdim Wolfsburg qrupunu, hansı ki bank sektorunda pulların yığılması riskini minimuma endirmək üçün yaradılıb. Bu 2000-ci ildə yaradılıb və dünyanın ən böyük banklarının rəhbərləri tərəfindən yaradılıb bu. Ora hal-hazırda 12 ən böyük bank üzvüdür və onların da tövsiyələri olur. Daha doğrusu tövsiyə deməyin, ona deyək prinsiplər, yəni onlar adlanan Wolfsburg prinsipləri, onlar bayaq da qeyd etdiyim kimi müştəri eyniləşdirməsi, müxbir hesablar, risk əsaslı yanaşma və digər məsələlərə dair təfərrüatlı prinsiplərdir ki, öz əksinə. Burada 12 dənə bank da qeyd olunub, hansı ki dünyanın ən məşhur banklardır, Santander-dir, Bank of America-dir, Barclays-dir, Deutsche Bank-dir və s. Gəlik Egmont qrupa. Egmont qrup çox maraqlı bir qurumdur. Egmont Azərbaycan da üzvüdür. Bu, hansı funksiyanı yerinə yetirir bu Egmont qrup? Bu, ümumiyyətlə, məlumat mübadilə qrupudur. Bu, bir növ, bunu şey kimi fikirləşdir? Elə bir ki, bir chatting kimi fikirləşin chatdır. Amma dünya dövlətlərinin maliyyə monitoringi qurumları bu chattingi həyata keçirirlər. 166 üzv daxil, 1995-ci ildə yaradılıb və bunlar neynirlər? Bunlar o fəaliyyətləri həyata keçirirlər ki, məsələn, bir ölkədə bayaqı case kimi, bir ölkədə bir cinayət aktı və ya hansısa bir predikativ cinayət və ya hansısa bir şübhəli əməliyyat baş veribsə, təxmin olunursa ki, məsəl üçün, o qeyri-qanuni yolda əldə olunan pul Azərbaycanda yığılacaq, ondan bağlı Azərbaycan tərəfi, məsələn, Gürcüstanda baş veribsə bu akt, predikativ cinayət və ya şübhə. Ondan bağlı Gürcüstan Maliyyə Nəzarət Qrupuna bu Egmont qrup üzərindən sualların verir, yazırlar. Yəni, bildiyiniz kimi bir pul da elə bir ki, pul vasitəsindən bu işləri həyata keçirdilər. Burada qeydlər və s. var. Mən bunların çox daymaq istəmirəm, vaxtımız məhduddur. Gələk maliyyə institutlarına, daha praktiki hissələrinə bu seminarımızın, sesiyamızın. Burada maliyyə institutlarının rolu biz danışacaq ikinci hissədə çox qısaca. PLTM-in proqramları ilə bağlı danışacaq və risk əsaslı yanaşma ilə bağlı danışacaq. Ümumiyyətlə, burada maliyyə institutları hansılardır? Maliyyə institutları nədir? Deməli, bununla bağlı Avropa Şurasının direktivi var, 1991-ci ildə qəbul olmuş. Onun, deməli,
Üçüncü maddəsinin 17. nömrəli şərhi var. O şərhdə qeyd olunur ki, hansı təşkilatlar kredit təşkilatlarıdır, belə deyək. Daha doğrusu, hansı institutlar PLTM sayəsində belə deyək, mübarizə fəaliyyətinə cəlb olunurlar. Burada qeyd olunur ki, kredit təşkilatları, mali institutlarıdır, auditorlardır, sonra daşınmaz əmlak agentləridir, real estate agents, ondan sonra və digər fəaliyyətlər həyata keçirən iştirakçılardır. Bir məsələni mən qeyd edeyim ki, bu maliyyə institutlarının bir ümumiyyətlə son olaraq bir maliyyə bir ali məqsədi var. Bu ali məqsəd nədir? Ümumiyyətlə bu nəzarət sisteminin özünün bir ali məqsədi var ki, şübhəli əməliyyatın müəyyən edilməsidir. Yəni tək məqsəd şübhəli əməliyyatın müəyyən edilməsi və müvafiq qaydada məruzə olmasıdır. Bu məruzə hansı formada həyata keçirilir? Mən sizə çox sadə bir misal göstərim ki, bizim qanunda da var, PLTM sayəsində olan qanunda da var ki, yəni çox praktik bir misal ki, normalda deməli banka əgər yaxınlaşırsa bir nəfər, orada bir deməli, hər hansı bir qeyri-qanuni əməliyyat baş verirsə və hər hansı bir şübhə varsa, compliance şöbəsi müvafiq qaydada bunu məruzə eləyir, yəni bunu göndər həmin sənədlərin maliyyə monitoring qrupuna, 48 saat ərzində maliyyə monitoring orqanından qanunvericinin müvafiq olaraq həmin o kredit təşkilatına cavab gəlməlidir ki, ümumiyyətlə, burada bir problem var, həqiqətən şübhəli əməliyyatdırmı, yoxsa yox, müvafiq araşdırmanın nəticəsində. Əgər ki, bir feedback, bir cavab olaraq gəlmirsə ki, deməli, burada bir şübhəli əməliyyat yoxdur, bank həmin əməliyyatın həyata keçirilməsində okey verir, orada bir problem yoxdur. Yox, əgər ki, bir problem olursa, maliyyə monitoring orqanı müvafiq qaydada, əgər korrupsiya, sırf bu pulların legallaşdırılmasına dairdirsə, məsələ, göndər bunu baş prokurorluğa, yox, əgər ki, terrorçu maliyyəşməsindən bağlıdırsa, göndər bunu dövlət təhlükəsizlik xidmətinə, oradan 72 saat ərzində müvafiq qaydada cavab gəlməlidir ki, yes, no. Yəni, bu şübhəli əməliyyatdırmı, yoxsa yox və ya bir problem varmı, yoxsa yox. Və digər proseslərdə cinayət məcəlləsində və cinayət prosessual məcəlləyə uyğun olaraq orada prosessual müddətlər var da, bu təhqiqatın həyata keçirilməsi, iddia istinaqının həyata keçirilməsi və s. O artıq digər hissələr həyata keçirilir. Bayaq dediyim kimi, bir məsələni mütləq yadda saxlamaq lazımdır ki, kredit təşkilatları bunlar təhqiqat istinaq orqanları deyil. Bunların tək məqsədi şübhəli əməliyyatı qeydə alıb, müvafiq qaydada məlumat verməkdir. Tək məqsəd budur. Deməli, burada PLTM-in proqramları. Bu PLTM-in proqramları nədir? Ümumiyyətlə, bu PLTM-in proqramları hardan yaranır? Bu PLTM-in proqramları nədir? Ümumiyyətlə, daxili nəzarət məqsədlidir bu. Daxili nəzarət sistemi olmalıdır hər bir bankın, hər bir kredit təşkilatının. Bu daxili nəzarət sistemi çərçivəsində bu daxili siyasətdir, ümumiyyətlə bu prosedurdur, qaydalardır, ümumiyyətlə bununla bağlı mübarizə sahəsində müvafiq məsələləri həll eləyən bir struktur bölmələr hazırlanmalıdır, ondan sonra adekvat prosedurlar müəyyən olunmalıdır, əməkdaşlar üçün dövrü qayda təlimlər həyata keçirilməlidir və audit mövcud olmalıdır. Bu əməkdaşlar isə, yəni burada elə bir sistem qurulmalıdır ki, o qaydalar var, dediyim o daxili prosedurlar, o daxili proqramlardan kənara, o həmin qaydadan hər hansı bir yayınma, hər hansı bir kənaraşma baş versə, o bankın müvafiq şəxsi deyib, biz compliance əməkdaşı, o compliance əməkdaşı tərəfindən dərhal müəyyən edilib, məruzə oluna bilsin mütləq qaydı və yenə qaydırıq o slaydın lap əvvəlindəki nəzarət hissələrinə. Əməkdaş məlumat verir compliance managerə və ya adət struktur bölməyə, o struktur bölməyə səfərətin yoxdur, daxili audit. Yekun olaraq. Deməli, burada mən bir məsələni qeyd etdim, təlimlərin həyata keçirilməsi. Bəzən kredit təşkilatları bunu diqqət etmirlər. Fikirləşirlər ki, biz bunu özümüz müəyyən edirik. Amma bu, haradan irəli gəlir? Bu, Avropa İttifaqının 4 saylı direktivinin 46-cı maddəsində göstərilir ki, dövlətlərə tabi onların yurisdiksiyasının fəaliyyət göstərən kredit təşkilatları öz compliance əməkdaşları üçün və ya IT struktur bölmə əməkdaşları üçün mütləq qaydada təlim proqramları təşkil etməlidirlər. Bu şərtdir yəni. Bu təlimlər həyata keçirilməlidir bir mənalı qayda. Bizim qanunda da, PLTM sahəsində olan qanunda da orada 12-ci maddədə var ki, monitoring
iştirakçılarının cinayət yolla əldə edilmiş pul vəsaitlərinin və ya digər əmlakın legallaşdırılmasına və terrorizm araşdırmasına qarşı fəaliyyət üzrə daxili nəzarət sistemi olmalıdır. Yəni sırf 12-ci maddə sırf o nəzarət sisteminə həsr olunub, onun üstünə çox dayanmayım. Yəni onu siz həmin qanunun 12-ci maddəsində ətraflı formada tapa bilərsiniz. Burada bir məsələn mən deyim ki, indi bu eyniləşmə barədə mən deyəcəm, amma bayaq dediyim ki, bu eyniləşdirmə təbii ki, bankın əməkdaş tərəfindən həyata keçirilir. Burada ola bilər vəsiqə, pasport, Asan Finance-dən çıxarış ola bilər, VN yoxlaya bilər və s. Yəni, bu eyniləşdirmə məqsədli hər hansı bir fəaliyyət həyata keçirə bilər bank tərəfindən. Bizdə qanunvericilikdə onu yazıb ki, eyniləşdirməyə dair sənədlər, yəni spesifiklik göstərməyib. Yəni faktiki olaraq bank əməkdaşı yəni görsə ki, bu şübhəlidir fəaliyyəti, okey, yəni bu həmin sənədləri tələb eləyə bilər. Və burada ongoing CDD deyirlər. Yəni davamlı CDD deməli adlanır customer due diligence. Yəni faktiki davamlı eyniləşdirmə tədbirləri həyata keçirilməlidir bəzi müştərilər üçün. Məsələn, belə götürəyim. Bank məndən hər 6 ayda bir tutan pasportumu soruşa bilər ki, məsəl üçün Fərahim bəy siz xahiş edirəm misal üçün deyirəm. Mən yaxınlaşmışam banka, məndən təzədən pasportumu soruşa bilər. O da hansı halda olur? O halda olur ki, tutan bank görürsə ki, bank əməkdaşı və ya bankın o sənədlərinə qeyd alınır axı. Orada görürsə ki, mən nə bilim, hər ay 30 min dollar pul göndərirəm, tutalım deyirəm də, yəni hər ölkəyə görə dəyişir. Yəni artıq burada bir problem ortaya çıxır da. Görürsə ki, deməli mənim şübhəli əməliyyat həyata keçirmə indi həyata keçirməsəm də ola bilər ki, ehtimal var. Pul qeyri-qanuni yolla əldə oluna bilər və ya bank kimdənsə üçünlən bir istəyə bilər məlumatı. Yəni bu həyata keçirilən əməliyyatdan və şəxsin özündən çox asılıdır. Yəni bu ongoing, bu davamlı belə deyək, yəni monitoring fəaliyyəti buna görə fərqlidir. Deməli burada şeydə slaydda siz ən axırıncı olaraq nə görürsüz? Hə bir də bir məsələni qeyd edeyim ki, deməli bu Basel komitəsinin tövsiyələrinə görə şirkətlər də bu zəruri deyil, amma olsa yaxşıdır belə deyək, yəni sırf tövsiyədir bu məsləhətdir ki, banklarda CCO olsa daha yaxşı olar. Chief Compliance Officer, yəni bildiyiniz kimi CEO var, CRO var, CFO var, CLO var. Yəni onlar göstərir ki, CCO olsalar bəzi ölkələrdə, bəzi ölkələrin banklarında bu yanaşma artıq tətbiq olunur. Yəni bir növ bu compliance öz kurasiyasını alan bir vəzifə kimi bəyan olunur. Bizim yerli qanunvericimizdə bu göstərilmir. Faktiki olaraq. Burada 5 il məsələsini mən qeyd etmişəm. Bu həm beynəlxalq sənədlərdə də irəli gələn bir yanaşmadır ki, normalda sənədlər, bu həmin şəxslərin sənədləri, hansısa ki, eyniləşdirmək üçün tələb olunublar şəxsdən, o sənədlər 5 il ərzində saxlanmalıdır. Amma bunu çox adam dəyişir sağır ki, 5 il yəni hansı vaxtdan başlayır? Bu şəxsin banka yaxınlaşdığı mı 5 il yoxsa yox? Amma burada bizim qanunvericilər göstərir 10-cu hə, 10-cu maddədə bizə göstərir qanundadakı vətəndaşla biznes əlaqələri dayandırılandan sonra, yəni kim məsələn mən gəldim bu dəqiqə sənədlərimi verdim banka eyniləşdirmə oldu? Yox. Yəni bundan keçən 5 il ərzində yox. Vətəndaşın bankla biznes əməkdarı bitdiyi tarixdən 5 il ərzində bank həmin sənədləri saxlamalıdır. Bu da bayaq sizin Ceyhun sizin verdiyiniz suala gəlib çıxıram yenə ki, ona görədir ki, bilsinlər ki, məsələn, 5 il qabaq, yox, Röya xanım sual verdi desən, hə. Ki, məsəl üçün, bilsinlər ki, 5 il qabaq tutam, ya 3 il bundan qabaq, kimsə hər hansı bir qeyri-qanuni yolla pul əldə edibsə, sonra bunu müvafiq qaydada eyniləşdirə bilsinlər, uyğunlaşdıra bilsinlər ki, o şəxsimi, bu şəxsimi və ya 5 nəfər fərqli şəxs var şübhəli əməliyyat həyata keçirib, onların əlaqəsini müəyyən edə bilsinlər. Bu 5 il qaydası bütün demək olar bir sənədlərdə var və bizim qanunvericilikdə öz əksini tapır. Bir də bir məsələni mən qeyd etmək istəyərdim. Bizdə bu risk əsaslı yoxlamalar var. Hansı ki, belə deyək, yəni beynəlxalq standartlara görə risk əsaslı olmalıdır yanaşma. Yəni ki, bank ümumiyyətlə riskli saydığı əməliyyatları daha çox yoxlamalıdır, kredit təşkilatları. Məsələn, ola bilər ki, 30 dənə qeyri-adi əməliyyat var. Okay. Amma bunlar belə deyək, bir risk doğurmur da. Amma
Məsələn, bankın daxili qaydalarına görə göstərilib ki, hər bir ildən bir bütün sənədlər yoxlanmalıdır. İndi siz özünüz təsəvvür edin ki, 30 qeyri-adi əməliyyat var, misal üçün, bankın compliance-ə məsul 3 əməkdaşı var. Kəmiyyət çoxdur, bankın nəzarət sistemi zəifdir və IT struktur bölməsi zəifdir. Yəni, tutalım, belə götürək də. Amma ki, yəni fikirləşin ki, əgər bu risk-based approach, yəni risk əsaslı yanaşma olsaydı, qayda, yəni rule-based approach olmasaydı, məsələn, 30 əməliyyatdan sort out eləcəkdilər, baxacaqlar ki, hansı əməliyyatlar daha çox risk doğurur, məsəl üçün 5 əməliyyat. O 5 əməliyyatı 3 bank əməkdaşı, compliance əməkdaşı daha ətraflı yoxlayacaqlar. Və bizdə də qanunun 6.6-cı maddəsində göstərir ki, ildə bir dəfə bu risklər qiymətləndirilməlidir. Yəni, yenə deyirəm, dünya ölkələrində adətən, yəni, indilik qaçırlar şeyə, qayda əsaslı yox, risk əsaslı yanaşmaya ki, bayaq dediyim kimi, itki olmasın və gözdən qaçan əməliyyat olmasın ümumiyyətlə. Bu məsələlər də qeyd etdim. Elə burada var. Bəs bir sualım var. Müddətin 5 il təyin olunması, yəni niyə məhz 5 il təyin olunub da? Yəni, bu beynəlxalq bir standartdır mı ki, bütün ölkələrdə 5 il olmalıdır, yoxsa? Bəli, bəli, bu, deməli, bunun əsası oradan gəlir ki, Avropa İttifaqının bu 4 saylı direktiv var. Deməli, o direktivdə də göstərir ki, 5 il olmalıdır və FATF-ın 10C maddəsini səhv etmirəmsə, orada da olmalıdır ki, 5 il müddətinə saxlanmalıdır. Bu, böyük ehtimal ki, artıq praktikada görülüb ki, məsələn, bayaq dediyim kimi, kimsə hər hansı bir fəaliyyətə keçirilir, tutalım, onun qeyri-qanuni yolla əldə etdiyi vəsait 3 ildən sonra maliyyə sisteminə daxil edilib. Bildinizcə, elə bir ki, əldə edib və hər şey qaydasına kimi görünür, bankla əlaqəsini kəsib bu adam gedib, bunun əlaqəli olduğu hər hansı bir digər bir cinayətkar, misal üçün, yəni, o müddət götürüblər ki, bunun bankla əlaqəsini kəsdiyi vaxtın 5 il ərzində daha çox olub. Yəqin ki, zərur olsaydı, qoyardılar 7 il. Onu deyil, amma bunu hər halda ekspertlər qrupu hazırlayır bu tövsiyələri, həm də bu direktivin mətnini ona görə. Yəni, bu qəbul olmuş bir praktikadır. Bizim qanunda da 6-cı maddədə öz əksini tapıb. Ümid edirəm, sualınızı cavab verdim. Vermədim səhər. Yox, aydın oldu mənim. Çox sağ olun. Deməli, bu qayda əsaslı yanaşma ilə risk əsaslı yanaşmanı mən qeyd etdim. Bayaq dediyim kimi, yəni hər şəxsə münasibətdə əslində yanaşma fərqli olmalıdır. Yəni, bankın özünün bu risk dərəcəsindən asılı olaraq, o risk tənzimləməsindən asılı olaraq fərqli qayda keçir və fərqli sənədlər tələb oluna bilər. Və məsəl üçün, tam Ceyhun sizdən tam vəsiqə tələb eləyə bilərlər, amma məndən VM, pasport və s. Minlərin şey, min cür sənəd tələb eləyə bilər eyniləşdirmək üçün, əgər ki, məqsədə uyğun sayılarsa və bizim bayaq dediyim kimi, qanunda onu məhdudlaşdırmır. Eyniləşməyə dair sənəddir göstərir. Amma burada bir məsələ, bir dənə mən getmək istəyərim ki, risk əsaslı yanaşmanı xarici ekspertdə qeyd edirlər ki, bir, belə deyək, bir problemi var, bir dezavantajı var. O dezavantaj da odur ki, subyektivlik deyə, yəni sırf bu suistifadəyə rəvac verə bilər. Məsələn, bank hər dəfə vətəndaşı bir çox sənəddir, yəni bankın nəzarət sistemi və ya o əməkdaşları düzgün təlim keçilməyibsə, lazımsız bir çox sənəd tələb eləyir və bu da həmin bankın, həmin o müştərinin itirməsinə gətirib çıxarda bilər. Amma bu ehtimal çox azdır. Yəni şəxsən mən özümdə risk yanaşmasının daha çox tərəfdarıyam. Amma yəni, məsələn, hər bank özü bilir ki, öz daxilindəki risk menecmenti yəni, hansı səviyyədədir. Yəni, və bundan bağlı da nə FATF-da, nə Basel komitəsinin tövsiyələrində banklar üçün bir şey yoxdur. Belə deyək, bir zərurət yoxdur. Konkret ki, sən bunu tətbiq elə və digərin şeylə tətbiq elə. Yəni, bank özü o ölçüsünü müəyyən edir və s. Və bundan bağlı da, belə deyək, məsələnin qeyd edəcəkdim.
İndi gələyim, mən çox da vaxtınızı almadan risk dərəcəsini mən qeyd edeyim. Deməli, risk dərəcələrini bayaq qeyd etdim ki, bu kredit təşkilatları onu hansı formada ölçür? Yəni, əgər ki, banklar, misal üçün, risk əsaslı yanaşma tətbiq edilsə, bu 4 formada olur. Bu, deməli, birinci müştəri riski, ikinci coğrafiya ölkə riski, üç məhsullar xidmətlər riski, 4 bölüşdürmə kanalları riski və bundan müvafiq olaraq da burada low risk, medium risk və high risk kimi göstərilir. Aşağı, orta və yüksək səviyyəli risklər. Bu bəzən bu terminlərin adlarını bilsinə görə mən ingiliscə deyirəm. Çünki bizim yerli ədəbiyyatda çox az material var sırf bu məsələlərin tərcüməsindən bağlı və demək olar bütün sənədlər beynəlxalq ingiliscədir və fransızcadır. Ona görə də burada bəzi sözlər ola bilər ki, orada doğru göstərməsin. Yəni, ona görə bunları sırf terminlərində bilmək bəzən lazımlı ola bilər. Ümumiyyətlə, bu risk dərəcəsinin asıl olaraq ölkələrdir, müştərilərdir, məhsullardır və bölüşdürmə kanalları müəyyən olur. Gəlin birinci baxaq müştəri riskinə. Ümumiyyətlə, müştərinin risk dərəcəsi onun hansı fəaliyyətlə məşğul olduğu, yəni o həmin şəxsin profili və həyatı ilə bağlı digər məlumatlar əsasında müəyyən olur. Məsələn, banka yaxınlaşan hər hansı bir müştərinin kriminal keçmişinin olmağı onu ən yüksək risk siyasının kateqoriyasına daxil eləyir və ya belə götürür siyasi əhəmiyyət kəsb edən şəxsləri. İndi ora gələcək digər slaytlarda ona PEPs deyirlər, politically exposed persons, o siyasi əhəmiyyət daşıyan siyasi xadimlər, yəni bunlar da riskli şəxslərdir. Çünki onların siyasi xadimlərin korrupsiya vasitəsindən və ya öz vəzifəsindən suistifadə nəticəsində qeyri-qanuni pullar əldə etmə riski çox yuxarıdır. Və ya, misal üçün, kimsə əgər kriminal keçmişi varsa, məsələn, bu adam hər hansı bir iqtisadi cinayətə görə məhkum olmuşsa bundan əvvəl, deməli, bu adam bir riski var da ki, yenidən bu fəaliyyətlə məşğul olsun. Çünki onun yolunu bilir də artıq, yəni bir loru desək. Ümumiyyətlə, bu tam qadağan və ya hər hansı bir yüksək risk kateqoriyasına aid şəxslərin siyasını, məsələn, ABŞ-ın Xəzinələri Departamentinin xarici aktivlərin nəzarət ofisi var, sonra digər ölkələrin orqanları var və bir də BMT Təhlükəsizlik Şurasının qətnamələri var. Deməli, bunlar nə edirlər? Bunlar o siyahları tərtib edirlər. Amma bu, belə deyək, bir növ ölkələr üçün hardasa məcburi sayılır. Məsələn, tutalım, deyirlər ki, BMT qətnamələrində var ki, ərəb adlarıdır. Buyurun, sual var idi, deyəsən, yoxsa? Okey, yoxdur. Bu, ən çox da ərəblər filandır, yəni teröristlərdir. Bunların siyahları məlumdur ki, filan şəxslər, misal üçün, ya ABŞ Xəzinələri Departament tərəfindən iqtisadi cinayətlərlə bağlı çox təhlükəli şəxslərdir ki, hansı ki, bunların əməliyyatı həyata keçirməyin və ya bunlar teröristlərdir. Bunlara gedən pul, bunlardan gələn pul, bunların əlaqəli hər hansı bir maliyyə əməliyyatı həyata keçirməyin. Okey? Və mən istəyir sonu göstərim indi şeydə. Mən sizə göstərim onu. Burada bizim maliyyə monitoringi xidmətinin saytında var. Yekunda mən sizə həm MMX barədə məlumat verəcəm. Bir neçə cümlə, həm də bizim qanunverici aktları barədə bu internetdən deyəkin. Deməli, burada görürsünüz, ekranı görürsünüz deyəkin ki. Ümid edirəm, görürsün. Bəli. Okey, əla. Deməli, burada görürsünüz ki, sanksiya tətbiq olmalı şəxslərin siyasi var. Məsələn, burada barələrində sanksiya tətbiq olmalı şəxslərin siyasi var. Kimlərdir? Burada beynəlxalq siyahı var. Kimlərlə bağlı problemlər var. Yəni, bu şəxslərin əməliyyatlarının həyata keçirilməsi qadağandır. Yəni, asılısındır bu internet cüzəlsiydi. Siyahı böyüdü, ona görə biraz çox çəkir. Bir deyirəm, gələr.
Okey. Ha, burada görsünüz şəxslər var. Abdülqadir, Basir, Basir, nə bilim, Ahmet, Taha, Halid falan. Bunlar teröristlərdir çox. Bu siyahı ölkələr tərəfindən müəyyən olunur və ölkələr bu siyahını müəyyən edir və gördüyünüz kimi, daha doğrusu ölkələr bunu öz özləri fəaliyyətlərinə tətbiq edirlər. Amma siyahı isə əsas BMT tərəfindən müəyyən olunur və bir də deməli, dedim ki, ABŞ Xəzinələr Departamenti tərəfindən. Bundan başqa bir worldcheck.com var. O internet resursundan da maliyyə monitorinq qurumları rahatlıqla girib insanın ad soyadını yazıb baxırlar ki, bu insan haqqında ban varmı, hər hansı bir formada və ya yoxsa yox. Ümumiyyətlə, bir şəxs haqqında nə qədər çox enləşdirməyə dair məlumat əldə oluna bilirsə, o insan ən aşağı risk kateqoriyasına daxil sayılır. Məsələn, mən yaxınlaşıram banka, mənim heç bir problemim yoxdur. Nə kredit tarixçimlə bağlı, nə bir şey. Baxırlar, enləşdirirlər ki, bu adam okeydir. Okey, çox uzatmadım. Keçək, deməli, coğrafiya və ölkə risk kateqoriyasına. Bu coğrafiya risk, deməli, risklər müştərinin və ya fayda sahibinin hansı ölkəyə aid olmasından asılı olaraq müəyyən olunur. Yəni ki, ölkələrin pulların yuyulmasına qarşı meyilliliyini göstərən, yəni hazırda hər hansı bir rəsmi bir siyahı yoxdur. Ki, filan-filan ölkə konkret olaraq sırf şeyə məxsus da belədir, yəni bu pulların yuyulmasına meyillidir. Yəni, ona görə də bu hər monitoring subyekti, hər ölkənin monitorun qurumu bu siyahını özü müəyyən eləməlidir. Bu siyahı da hazırlanarkən ölkənin maliyyə sisteminin və pulların yuyulmasına qarşı mübarizə üzrə qanunvericinin həm yəni müvafiq qayda olub olmaması ilə deməli həmin ölkənin siyasi stabilliyi, korrupsiya səviyyəsi, cinayətkarlıq səviyyəsi, offshore-u, nə bilim narkotiklərin qanunsuz dövriyyəsi, istehlakı, istehsalı və ya onun hər hansı bir tranzit ölkə kimi çıxışı eləməyi bu faktorlar nəzərə alınır. Bundan başqa ABŞ Dövlət Departamenti tərəfindən ildə bir dəfə dərc olunan və pulların yuyulması üzrə nəzarət səviyyəsinə görə 100-dən çox ölkənin oradan reytingini götürdüyü deməli bir strateji hesabat var və BMT-nin narkotiklər və cinayət üzrə ofisinin hazırladığı bir hesabat var. Bir də country check must var siyaha. Deməli, Azərbaycanda bu hansı formada həyata keçirilir? Mən sizə bayaq qeyd etdim ki, hansı sənədlər, hansı qurumların hesabatları nəticəsində bu siyahlar müəyyən edilir. Amma bu məcbur deyil ölkələr üçün. Bu da hansı qəbildən cərəyan edilir? Mən sizə deyim. Birinci qəbildən o formada cərəyan edilir ki, mən sizə yenə göstərim onu bayaq ki, yenə ümid edirəm bir dəfə daha tez olar. Bu daha az siyah tez açacaq. Görürsünüz, yenə MMX-ın siyasi saytında burada var. Ki, bizim yəni, əvvəlki maliyyə bazarlarına nəzarət palatasının təsdiq etdiyi bir siyahı var idi. O vaxt MMX palatanın nəzdində fəaliyyət göstərirdi. Burada ölkələrin siyahısı var ki, bu ölkələrlə bu həmin fəaliyyətlərin həyata keçirilməsi ya qadağan olunur, ya məhdudlaşdırılır. Məsələn, burada götürək Ermənistanı. Ermənistan Azərbaycanla faktiki olaraq münaqişəli olan bir dövlətdir. Yəni, bu o demək deyək ki, biz bunu daxil etmişik, digər ölkələr bunu daxil etməli. Və gördüyünüz kimi, hər ölkə üzrə bu müstəqil siyahlar hazırlanır. Amma təbii ki, burada, məsəl üçün, BMT tərəfindən barəsində sanksiya tətbiq olunan və ya embargo tətbiq olunan ölkələr var. Görürüz, burada həm İqtisadi Əməkdaşlıq İnkişaf Təşkilatının siyahısı var, həm BMT-nin siyahısı var, həm Avropa Şurası tərəfindən olan siyahlar var və s. Və bu siyahalarla bağlı əslində belə bir şey var ki, siz deyə bilərsiniz ki, bu məcburidim yoxsa yox. Bu, belə deyək, əslində quasi məcburidir. Nəyə görə məcburidir haradasa? Yəni, rəsmi olaraq binding deyil, bu məcburidir. Amma nəyə görə məcburi hesab edirik biz bunu? Ona görə ki, deməli, ona görə ki, məsələn, belə götürək də, Azərbaycanda kimsə yaxınlaşır, ya əmanət qoyur, məsələn, götürək. Bu bankların özlərində bu müxbir hesabları olur da, xarici bankları təbii ki. Və ümumiyyətlə, bu fəaliyyətdə dollarla həyata keçirilir də. Məsələn, ABŞ Xəzinələrinin departamenti var, OFAC. OFAC, məsələn, İranla bağlı sanksiyalar
tətbiq eləyib də. İndi bildiyiniz kimi hal-hazırda Azərbaycanlara banklar vasitəsilə İrana pul köçürməyi həyata keçirilmir. Yəni bu elə ən bariz sanksiyalardan biridir. Yəni faktor Azərbaycan bunu həyata keçirə bilər. Amma sonradan bu Azərbaycanın bankların həmin o müxbir hesabları olan digər xarici banklarda onlara qarşı bir yanaşmanın dəyişməsini gətirib çıxarda bilər. Yəni bu risklər var. Yəni bir növ məcbur deyil, amma ölkələr və kredit təşkilatları götürsək, öz mənafələri, öz reputasiyalarına görə adətən bunu belə həyata keçirirlər. Yəni bu siyahları adətən oradan götürürlər. Okay, burada da bir sual yoxdur yəqin ki. Gərək məhsulla bağlı, hər hansı əməliyyatın, hər hansı bir risk dərəcəsindən müştərinin faydalandığı məhsul və xidmət təsir eləyir. Yəni, belə götürək ki, məsələn, müştəri tərəfindən istehlak olunan bir məhsulun risk dərəcəsi həmin məhsulun bazara təzə çıxarılmış və ya daha əvvəl də mövcud olmuş məhsulla bağlı əməliyyatın yəni daha qəliz olması və ya üçüncü tərəflərə ödənişlər edilməsi imkanı ilə səsləşir. Yəni bunu mən daha sadə dillə yəni məsələ deyim ki, məsələn, daha çox risk dərəcəsində malik olan, yəni bankların daha ehtiyatlı olması gərəkən bir sıra əməliyyatlar var. Yəni, tutalım, bura götürək internetlə, internet vasitəsilə həyata keçirilən əməliyyatlar ola bilər və ya müştərilər tərəfindən birbaşa müxbir hesablardan istifadəni təmin edən şeylər ola bilər. Hər hansı bir xidmət ola bilər, əməliyyat ola bilər. Ona görə də hər bir monitoring subyekti təkcə o müştərilər tərəfindən həyata keçirilən əməliyyatlarla bağlı deyil, həm də özünün də məruz qala bildiyi o risk dərəcələri müəyyən etməlidir. Yəni, məsələ burasındadır ki, o hər bir məsəl üçün kredit təşkilatını götürsək, hər bir kredit təşkilatı üçün o risk səviyyəsi fərqli ola bilər. Yəni tutalım, günləlik iri həcmli hər hansı bir maliyyə əməliyyatını həyata keçirən böyük banklar var və ya məsəl üçün bu yüksək risk kateqoriyası olan ölkədə fəaliyyət göstərən monitoring subyektləri var. Tutalım götürək onların törəmə təsisatlarını götürək. Yəni bunlar daha çox riskə məruz qalırlar. Ona görə də məsələn bu sırf elektron bankçılıqla, rəqəmsal bankçılıqla bağlı ən çox suallar ortaya çıxır da bundan bağlı ki, çünki burada internet vasitəsilə saxtalaşdırma və ya qeyri-legal pul dövriyyəsi ehtimalı çox yuxarıdır. Yəni bizdə hazırda sırf bu məsələ də qanunverici tənzimlənmir təəssüf ki. Gələk bölüşdürmə kanallarına. Deməli, burada bölüşdürmə kanalı nədir? Pulun və ya hər hansı bir vəsaitində əmlakın tutan götürək. Əmlakın, yəni vəsaitin hansı formada çatdırılması, hansı formada bu allocation deyirlər də, hansı formada bölüşdürülməsi müxtəlif yerlərə. Məsələn, burada ən çox risk harda özünü göstərir. Məsələn, siz banka yaxınlaşanda sizin bank əməkdaşı eyniləşdirməyiniz daha, sizi bank əməkdaşını eyniləşdirmək daha rahatdır. Baxır ki, siz gəlmişsiniz də, yəni baxır vəsiqənizə, pasportunuza və s. Amma bu, bəzi əməkdar var ki, no face to face deyən, siz faktura bank əməkdaşından bunu həyata keçirmirsiniz. Və ya siz hər hansı bir fəaliyyəti üçüncü şəxslər vasitəsilə həyata keçirirsiniz. Yəni sizin bu növ bazara buraxdığınız maliyyə vəsaiti, bazara dövr olunan maliyyə vəsaiti qeyri-qanuni olmasından daha çox, qeyri-adi olmasından daha çox əsas vardır, belə deyək, bank əməkdaş tərəfindən. Burada görürsünüz, Azərbaycan, daha doğrusu sırf bu FATF-ın tövsiyəsinə görə də, 2020-ci ilə görə bu 16 ölkə tövsiyə olunur ki, ölkələrə, kredit təşkilatlarına ki, bunları özləri üçün ya dayandırsınlar fəaliyyəti və ya məhdudlaşdırsınlar bu ölkələrlə. Bu da gördüyünüz kimi Albaniyada, Bahamda, Barbadosda, Botswanada. Yəni, bunlarda həm bu vergi cənnətləri dediyimiz şeylər var, bu vergidən yayınmağa görə server, offshore zonalarda var, həm siyasi stabilliyi zəif olan ölkələr var, məsələn, Myanmardır, Uqandadır, terrorçuluqla bağlı Suriyadır və s. Belə, burada qlobal terrorizm indeksi var. Hansı ki, bu qlobal terrorizm indeksi də indikatorlardan biridir ki, ölkələr, mali monitoring orqanları öz ölkələrindəki kredit təşkilatlarına tövsiyə etsinlər ki, baxın, bu ölkələr qlobal terrorizm indeksində çox üst səviyyədədir. Yəni, sizə bir vətəndaş yaxınlaşıb bura 500 min dollar
pul göndərsə, onu bir 10 dəfə yoxlayın da, yəni belə lap asan dillə desək. Burada da var, terrorizmdən ölüm səviyyələri, hansıda statistikalar var. 2019-un statistikasını mən getmişəm sizin üçün burada. İraq, Nigeriya, Əfqanistan daha üst pillələri bölüşürlər, bir-birinə yarışırlar, daha sonrası desək. Və burada vergi cinayətləri var. Avropa İttifaqının saytında vergi cinayətlərinin, daha doğrusu vergi cənnətlərinin siyahısı var. Bu tax haven dediyimiz ərazilərdir. Yəni burada Cayman adalarıdır, Bermuda'dır, Panama'dır, BVI'dir, Avropadan çox şeylər var. Jersey'dir, Andorra'dır və s. gördüyünüz kimi. Bunu mən saytda getmişəm. Burada daxil olub baxa bilərsiniz siyahıya ətraflı şəkildə. Hə, indi gələk bu təsirlə ehtimala. Mən təsir ehtimalı nəyə tərcümə etdim? Burada bunun adı qədər bir likelihood, bir də qədər impact. Impact-i mən təsir kimi göstərdim, ehtimalı likelihood kimi gedirəm, amma term olaraq. O da nə ilə bağlı? Məsələn, bayaq dediyim kimi, bu risk əsaslı yanaşma, yəni risk-based approach dediyimiz, bu iki indikatordan asılıdır. Bunun biri təsir məsələsidir, bir ehtimal məsələsidir. Ehtimal odur ki, məsələn, risk nəticəsində kredit təşkilatına dəyə bilmə ehtimalın bank özü müəyyənləşdirməlidir. Hər dəfə də müəyyənləşdirə bilər və ya qayda ilə müəyyənləşdirə bilər. Məsələn, daxili nəzarət sisteminin elə əla səviyyədə qura bilər ki, məsələn, nə bilim, filan threshold-dan, filan məbləğdən keçən əməliyyat o avtomatiklə düşür likelihood siyasına. Baxın, görs burada bir şey var, mən sizə sxem göstərmişəm. No impact, impact, considerable, major. Yəni, bunlar özləri müəyyənləşdirilər. Yəni, daha çox unlikely, likely, very likely, hansılar, nə bilim, daha çox ehtimal var ki, yəni bir problem baş versin, bir şübhəli əməliyyat baş versin. Təsirə gəldikdə isə, yəni, mən sizə çox sadə bir misal kimi bunu göstərirəm. Çünki bunu bəzən insanlar dəyişsələr, onlara elə səslənə bilər ki, bu eyni şey dəyişsələr. Amma eyni şey deyil əslində. Məsələn, götürək ki, bir avtomobil yoludur, salın bir qarşı hərəkəti olan. Orada iki avtomobil var. Bu hər iki maşın 200-dən gedir sürətlə. Bir də var ki, 100-dən maşın var. Amma hər birinin sürəti 5-dir. Deməli, burada 200-dən gedən avtomobil 2 dənə olsa belə, onların qəzası baş verdiyi halda qəzanın törətdiyi fəsadlar daha böyükdür. Yəni, bu düşür təsirə, bu düşür impact hissəsinə. Yəni, banklar bunu özləri mənəşdir ki, bu təsir hansı dərəcədədir. Bir də var ki, 100 dənə maşında amma hər biri 5-lə gedir, 5 sürətlə gedir, deyə bilir ki. Burada təsir ehtimalı azdır, amma ehtimal çoxdur, likelihood çoxdur. Eynən də bu misalı biz tətbiq etsək bu risk əsaslı yanaşmaya, banklar bunu artıq özləri, bu öz daxil nəzər sistemlərində müəyyən etməlidirlər. Burada da görürsünüz ki, bu risk dəyərləndirməsidir. Burada qalıq risk məsələsi var və s. Bu risk xəritəsi deyilən bir şey var. Bu risk xəritəsi kredit təşkilatı tərəfində məyan olunur. Və bu risk xəritəsində də banklar ola biləcəyi risklərdir, onu ümumiyyətlə yaradan daxili və kənar səbəblərdir. Bunları müəyyənləşdirməlidirlər və o risk xəritəsi banklar tərəfindən azı ildə 2 dəfə yenidən baxılmalıdır və ona lazım gəlsə dəyişiklik etməlidir. O risk xəritəsi nədir? Görürsünüz, burada yazıb inherent risk, control effectiveness, bir də ki, residual risk. O residual risk, yəni bunlar biz daha çox bank terminologiyalardır. Bu, hüquqdan biraz kənarlaşırdı. Məsələcə olaraq çox belə kənar, bir cümlə ilə bunu deyim, keçim üstündən ki, inherent risk bankın məruz qala biləcəyi riskdir. Bax, gördünüz ki, burada mən sizə bayaq dediyim şeylərdir. Müştəri, ölkə, bölüşdürmə kanalları, xidmət və ya məhsullar. Control effectiveness, bankın daxili nəzarət sisteminin hansı səviyyədə qurulmalıdır. Burada ola bilər ümumiyyət, bayaq dedim ki, bankın idarə etmə standartlarıdır, nəzarətdir, training var, görürsünüz burada təlim məsələləridir, fərdi qayda testing həyata keçirilməsi və ya digər bu risk dəyərləndirilməsidir və ya KYC-dir, öz müştərini tanı, know your client hissəsidir, o KYC, bir də ki, bayaq dedim ki, CDD, customer
due diligence istəsin. Yəni, davamlı qayda monitoring həyata keçirilməz. Deməli, bankın bir var riski, bir var kontrolu. Yəni, o riski müvafiq olaraq. Okay? Və bank, əgər ki, riski öz o nəzarətindən çoxdursa, o qalıq hissə, bu hissə, məsəl üçün, bu riskdir, bu kontrol menecmentdir, bu hissə adlanan risk qalığı, yəni ümumiyyətlə və ya başqa şeylə desək, qalıq riski də. Yəni o qalıq isə o hansı formada müəyyən olunur, onu bank artıq özü həm strateji fəaliyyət həyata keçirməlidir, həm ümumiyyətlə risk iştahası deyirlər, o termin. Onu müəyyən eləməlidir və s. Və bizim qaydalarda da var ki, o risk xəritəsindən müvafiq olaraq ildə iki dəfə yenidən baxmalıyım. Məsələn, deyə bilər ki, mənim 5 compliance əməkdaşım var, qoy olsun 15 nəfər. Mənim artıda risklərim yəni. Okay? Bu da risk əsaslı yanaşma. Burada da 4 kateqoriyada əla, adekvat, zəif, nəzarətsiz. Bu aydın məsələdir. Sadəcə olaraq bayaqkinin tərcüməsidir bir növ. Gələk indi eyniləşdirməyə. Deməli, burada eyniləşdirmə, hamı eyniləşdirmə və eyniləşdirmə tədbirləri deyil. Bu iki anlayış fərqli anlayışlardır. Nə, hansı xüsusda fərqli anlayışlardır? Eyniləşdirmə deyəndə yalnız müştəri və fayda sahibinin kimliklərinin, bu olabilir ad, soyad, doğulduğu yer, tarix, vətəndaşlığı, ünvanı və s. Bunların müəyyənləşdirilməsi biz anlamalıyıqsa, eyniləşdirmə tədbirləri deyəndə, eyniləşdirmə nəticəsində əldə edilmiş məlumatların dövrü qaydada həqiqətə uyğun olmamasının yoxlanılması, ümumiyyətlə, müştərinin bayaqdan dediyimiz o profildi, risk dəyərləndirməsinin həyata keçirilməsidir, şəxsin həyata keçirəcəyi əməliyyatın məqsədinin öyrənilməsidir və ya zəruri halda əgər şübhəli əməliyyatsa onun mənbəyini müəyyənləşməsi və digər prosesual tədbirləri biz nəzərə tutmalıyıq. Burada deməli, nə vaxt müəyyən olunmalıdır ümumiyyətlə, hansı formada həyata keçirilməlidir və vaxt burada çox vacibdir. Bizim PLTMM qanununa görə, 9-cu maddəsinə görə, 9.2-ci maddəyə görə orada göstərir ki, monitoring iştirakçıları aşağıdakı hallarda, orada qanunu sadalayır da, hansı hallarda müştərin və benefisiar mülkiyyətçinin eyniləşdirilməsi və verifikasiyadan bağlı tədbir görməlidir. Yəni, burada göstərir ki, işgüzar münasibətdə yaradılmasından əvvəl birinci şərtdir. İkinci şərtdir ki, 15.000 manat məbləğində və ya bundan artıq məbləğdə həyata keçirilməsi gözlənilən hər hansı bir dəfəlik əməliyyatdan əvvəl. Sonra bu ikinci, üç göstərir ki, məbləğindən asılı olmayaraq hesab açılmadan həyata keçirilməsi gözlənilən pul köçürməsindən əvvəl. Dördüncü göstərir ki, pul vəsaitlərinin və ya digər əmlakin legallaşdırılması və ya terrorizm maliyyələşməsi ilə bağlı olmasının şübhə və ya belə şübhə üçün kifayət qədər əsaslar yarandığı hallarda və beşinci, müştəri və ya benefisiar mülkiyyətçi ilə bağlı əvvəllər təqdim edilmiş eyniləşmə məlumatından doğru olmadığında şübhə olduqda. Baxın, bu eyniləşdirmək üçün bu tədbirlər görülməlidir. 5 dənə əsas şərtdir. Buradakı 15.000, sizin sual sizə yarana bilər ki, niyə 15.000 kimi qoyulub burada yəni threshold, limit. O limit ona görə 15.000 qoyulub ki, bu da beynəlxalq təcrübədən irəli gəlir. Avropada bu məbləğ 15.000 avro da elə. Yəni, bildiyiniz, Avropa İttifaqının direktivinə münasibətdə olan recitals onlara olan izahlardan irəli gəlir. O elə bu da belə deyək, yəni sırf praktikada hansı risklər yaranıbsa o oradan qaynaqlanır. Yəni Avropada 15.000 avro da bizdə 15.000 azend. Bunu bir belə formada qeyd edək. Nə vaxt onu da qeyd etdim. Hə, gələk indi benefisiar mülkiyyətçi anlayışına. Benefisiar mülkiyyətçi çox maraqlı məsələdir. Ona görə ki, burada belə deyək, yəni sırf mən burada anlayışı sizin üçün göstərmişəm slaytda. Bizə lazımdır ki, bilək ki, ola bilər ki, şəxs özü bu əməliyyatları, tutalım ki, layering mərhələsində, əməliyyatlar mərhələsində həyata keçirilir. Amma ola bilər ki, benefisiar, yəni
bu deyil. Heç normalda bu özü olmur da. Biz onun arxasında 100 nəfər bəlkə adam olur. O ona deyirlər UBO da. Yəni biz ultimately tapmalıyıq. Ən axırıncı kimdir son rəhbəri? Bunun anlayışı da deməli FATF-da da göstərilir. Həm də bu direktivin 21-24-cü maddələrində FATF-ın isə FATF-da da qeyd olunur ki, bu benefisiar mülkiyyətçi şəxs olmalıdır. Yəni orada göstərir individual, yəni fiziki şəxs. Yəni mütləq qaydada bunu yadda saxlayaq ki, benefisiar mülkiyyətçi hüquqi şəxs ola bilməz. Bu həm doktrinal cəhətdən belədir, hüquqi cəhətdən, yəni sırf hüquq nəzəriyyəsinə görə. Həm də praktikada da həmişə geri baxırlar ki, çünki hüquqi şəxslərin fiksiya nəzəriyyəsi vardır, hüquqi şəxslərin normalda da doktrinaya görə arxasında bir nəfər dayanırdı ki, bunu qeyddən keçirdir də. Yəni, o məntiqlə bu burada benefisiar mülkiyyətçi, yəni faktik olaraq faydalanan mülkiyyətçinin özü belə mütləq qayda olmalıdır fiziki şəxs. İndi burada bir dənə problem ortaya çıxır. İndi mən onu deyəcəm ki, hansı formada? Hə bir də belə bir məsələ var ki, deməli, bizdə yəni, sırf Azərbaycanda, misal üçün, biz vergilərdə, sırf bu vergi xidmətində kommersiya hüquqi şəxsləri qeyd alanda onların təsisçiləri qeyd olunmur, yəni, bildiyiniz kimi. Orada VÖN göstərilir və s. Təsisçilər qeyd olmadığına görə, məsələn, banka şəxs yaxınlaşır, bank əməkdaşı baxanda siyahda görür ki, təsisçi yoxdur, təsisçinin adı yoxdur. Onu artıq burada bir problem ortaya çıxır ki, görəsən bunun benefisiyarı kimdir? Ən axırıncı benefisiyarı, öz vaxtı çətinləşir, ümumiyyətlə xüsusən çətinləşir. Yəni bizdə ancaq göstərir, tutalım, o hüquqi şəxs təmsilçiləri nümayəndə. Amma FATF tövsiyə edir ki, təsisçilərdə olsun, vətəndaş banka yaxınlaşanda eyniləşdirmək üçün bank əməkdaşı girsin o hansısa bir elektron bir portal mı deyə, pul mu deyə, o puldan sistemdən baxa bilsin ki, bunun təsisçi kimdir? Hal-hazırda bu praktika bir çox ölkələrə tətbiq olunur. Məsələn, Singapur və Malayziyada, səhv etmirəmsə, bunlar tətbiq olunur hal-hazırda. Deməli, mən bir sample kimi göstərmişəm. Baxın, burada benefisiar mülkiyyətçinin kim olması məsələsi var. Avropa praktikasına görə, Avropa direktivinə görə də burada limit 25%-dir. Yəni, 25% mühüm iştirak payına sahib olan şəxslər benefisiar mülkiyyət sayılə bilər. Amma görürsünüz, yenə qeyd edirəm, burada fiziki şəxs olmalıdır. İndi mən bu sizə hal-hazırda slaytda göstərdiyim şeydən qabaq, sample-dan qabaq iki məsələni mən qeyd edim. Deməli, bu nədir? Bir saniyə, üzr istəyirəm. Hə, deməli, bizim banklar haqqında qanunda 1.0.11-ci maddədə göstərilir ki, mühüm iştirak payı nədir? Burada göstərilir ki, səhmdar kapitalının və ya səsvermə hüququnun 10 və ya daha çox faizini təşkil edən, yaxud müqavilə əsasında iştirakçı olduğu hüquqi şəxsin qərarlarının qəbul edilməsində mühüm təsir göstərməyə imkan verən, mühüm təsir göstərən, yəni şəxs ola və sahibi olsun, görürsünüz, bu Avropa praktikasında var ki, ya özü sahib olmalıdır, ya da controlling olmalıdır, bunun nəzarət funksiyası olmalıdır. Deməli, ya onun özüdür 10%-dən çox artıqdır o paya və ya həmin paya birbaşa və ya dolayı yoluna sahibdir. Deməli, bizdə limit 10%-dir, Avropada 25%-dir. Okey? İndi burada bir dənə problem ortaya çıxır. O problem harada ortaya çıxır? Mən sizə məsələn qeyd edeyim. Hə, deməli, burada bu, mən nəyə görə baxdım banklar haqqında qanuna? Bu bank hesablarının açılması, aparılması və bağlanması qaydalarının 1.5-ci bəndində var ki, burada benefisiar mülkiyyətçi anlayışı var. Hansı ki, bank əməkdaşı o vətəndaşın o sənədləri tələb etməlidir ki, onu müəyyən etsin. Onu göstərib ki, o, banklar haqqında qanunda nəzərə tutulan anlayışı ehtiva edir. Oradakı, yəni ki, siz mənə sual verə bilərsiniz ki, nəyə görə əvvəldə benefisiar
mülkiyyatçı deyirsən, amma sonra keçsin mühüm iştirak payına. Bu tələb banka hesabının açılması, aparılması və bağlanması qaydalarının 1.5-ci bəndindən irəli gəlir ki, oradakı benefisiar mülkiyyatçı anlayışı məhz banklar haqqında qanundakı mühüm iştirak payı anlayışına uyğun gəlir. Deməli, bu tənzimlər 1.0.11 maddə ilə banklar haqqında qanun bizdə limit 10%-dir. Burada da bir dənə sual ortaya çıxır ki, bizim qiymətli kağızlar bazarı haqqında qanun var. O qanunda 1.0.3 var maddə. Orada göstərir ki, benefisiar mülkiyyatçı kimdir? Orada var ki, pul vəsaitləri və ya digər əmlakla əlaqədar əməliyyatlardan son nəticədə iqtisadi və ya hər hansı digər fayda əldə edən fiziki və ya hüquqi şəxs. Okay. Deməli, burada nə var? Burada kolliziya var. Burada kolliziya var, ziddiyyət var ki, faktura bizim qiymətli kağızlar bazarı haqqında qanunun bu müddəası uyğunlaşdırılmayıb. Nə Avropa praktikasına, nə banklar haqqında qanunun müvafiq müddəasına. Yəni ona görə nə vaxtsa qiymətli kağızlar bazarı haqqında qanunda bu hüquqi şəxs sözünü görsəniz, demin ki, Əsfəran müəllim demişdi ki, orada ancaq fiziki şəxs olmalıdır bizim qanunvericiliyə görə. Yəni bu da bir kolliziyadır, sizin üçün bunu qeyd etdim. Amma bizdə limit 10%-dir. Mənim hal-hazırda gördüyünüz slaytda qeyd etdiyim 25%-dir. Çünki bu Avropa praktikasında olandır. Baxın, burada şəxsdir, customer. Okay. Bunun göstərir ki, shareholder A. Bu fiziki şəxsdir. 30%. Orada göylə işarələnən birbaşa olaraq, ən aşağı baxın, orada structure-dır. Hansın qabağında bir qalışqa qoyulub ki, yəni odur da, yəni benefisiar mülkiyyətçi. Görürsünüz, orada birinci case-də orada A, shareholder A 30%-dir. Deməli, 25%-dən çoxdur və fiziki şəxsdir, natural person. O natural person olduğu üçün də bu benefisiar mülkiyyətçi sayılır. Görürsünüz, o digərləri, shareholder C natural person-dır, amma 15%-dir. Deməli, o threshold-dan aşağıdır, o limitdən aşağıdır. D yenə eyni qayda 5%-dir. Onlar benefisiar mülkiyyətçi ola bilməz. Shareholder B o legal person-dır, hüquqi şəxsi 50% olsa, 50% olsa belə hüquqi şəxsi deyə benefisiar mülkiyyətçi kimi biz onu adlandıra bilmərik. Amma o demək deyək ki, shareholder B-nin əlaqəsi yoxdur bundan. Bayaq dediyək ki, birbaşa və ya dolayı yolla. Deməli, shareholder A adlı səhmdar, fiziki şəxsdir, 30%-dən okeydir, bu benefisiar mülkiyyətçi. Amma həm də shareholder B-nin hüquqi şəxs olmasına baxmayaraq, shareholder E adlı fiziki şəxsi var, 80%. Deməli, 25%-dən çoxdur fiziki şəxsdir, okey. Dolayı yolla da olsa, deməli, bu şəxs düşür. Benefisiar mülkiyyətçi anlayışına. Burada bir sual yoxdur ki, eyni yanaşma Azərbaycanda, amma 10%-lə götürün, elə bir ki. Burada bir sual yoxdur, ümid edirəm. Okey, yoxdur, yəqin ki. Okey. İndi gələk bura. Bəzən olur ki, sual verə bilərsiniz ki, bəzən olur ki, benefisiyardır, daha doğrusu benefisiyar tapmaq daha çətindir və adətən onsuz da çətin olur. Mən sizə verdiyim ən rahat case-də yəni. Burada yüzlərlə gedir də yəni bu. Yəni bunu tapmaq çox çətin olur. Bəzən olur ki, heç bir belə deyək, bunun səhmdarların heç biri fiziki şəxs deyil, bir neçə investordur və bunların hər biri 25%-dən azdır. Burada artıq heç birinin o faizli ötmürsə, 25% Avropaya görə, bizdə 10%-ə görə, heç biri keçmirsə, onda həmin hüquqi şəxslərin əsas managementində kimlər alarsa yer o şəxslərdir. Görürsünüz bura, senior A, senior B, senior C. Üç nəfər əsas idarə etməni təmsil olunan şəxs, bunlar sayılır UBO, yəni beneficial mülkiyyətçi, yəni ultimately beneficial owner. Burada bu siyasi xadimlər bayaq qeyd etmişdim mən sizə, siyasi xadimlərlə bağlı PEPs gedir bunlar, politically exposed persons. O PEPs, yəni anlayışını görsəz, yəni bilin ki, budur da bu şey. Deməli, bu PEPs-lə bağlı
Hə, bir də mən bayaq unutdum sizə deməyi. Bayaq mən sizə demişdim aşağı riskli, orta riskli və belə deyək, yəni yuxarı riskli dəyərləndirmələr. Davamlı monitoring, davamlı sənədlərin tərtib olunması bazar standartlarına görə belədir ki, əgər ki aşağı risk daşıyan şəxsənsə müştəri bank ondan aidən 3 ildən bir tələb edir sənədləri. Ortadsa 2 il, əgər şeydədirsə, yəni risk kateqoriyasına daxildirsə, hər il ondan sənədləri tələb edir aidən praktikaya görə. Okay. Deməli, burada siyasi xadim anlayışı, siyasi xadim həm hal-hazırda fəaliyyət göstərən siyasi xadim ola bilər, həm vəfat etmiş siyasi xadimin əmlaklarına bağlı ola bilər və ya onun ailə üzvü ola bilər. Bu hər üçü ola bilər faktiki olaraq. Bu, bura hətən kimlər daxil olur? Dövlət və hökumət başçıları olur. Əsas ölkənin siyasi figurları olur. Ədliyyə sistemin rəhbərləri və hərbi sistemin rəhbərləri olurdu. Əvvəl belə bir məsələ var ki, FATF bunun tövsiyələrinə daxil edəndə əvvəllər ancaq xarici xadimləri daxil etmişdilər, xarici siyasi xadimlər. Ölkələrin öz yerli siyasi xadimlərini daxil etmişdilər, ölkələr buna qarşı çıxırdılar, amma sonradan axırda razılığa gəldilər ki, yerli siyasi xadimlər də bu siyasi xadimlər siyasını daxil etsinlər. Bunda səbəb oradadır ki, yenə deyirəm, siyasi xadimlərin korrupsiya vasitəsindən və öz vəzifə saatlərindən sui-istifadə halları nəticəsindən qeyri-qanuni vəsaitlərin əldə edilməsi və onları sonradan güc, əllərinə güc vardı ya, sonradan onu legalmış kimi göstərməsi ehtimalları çox yuxarıdır. Ona görə FATF tövsiyə edir ki, ölkələrə həm yerli, həm xarici siyasi xadimləri onların ailə üzvlərinə münasibətdə bunlar risk daşıyan şəxslər siyasətinə daxil edin. Onların həyata keçirilən əməliyyatlara daha ehtiyatlı olmayan o məntiq yaranır və bu da Avropa direktivinin 5-ci direktivin 20-ci maddəsi ilə tənzimlənir. Hə, burada bayaq dediyim kimi müştəri gəlir, onun eyniləşdirməsi həyata keçirilir, dəyərləndirmə həyata keçirilir. Həssas deyilsə, qeyri-həssas kimi siyahlaşdırılır. Həssas zəyər 3 formada gücləndirilmiş, standart və sadələşdirilmiş. Bayaq dediyim o 3-2 il və 1 il müvafiq olaraq həyata keçirilir. Burada bir red flag anlayışı var. Qırmızı bayraq anlayışı var. O red flag-a daxil olur. Əgər kimlənsə bağlı bir problem olursa, görürsünüz, burada göstərmişəm, qırmızı bayraq. Yəni, əgər bu atipik fəaliyyətdirsə, compliance şöbəsi onu araşdırır və red flag deyilən, qırmızı bayraq deyilən bir warning, bir xəbərdarlıq ortaya çıxır. Məsələn, nə bilim, tutalım, götürək ki, əgər müəyyən olunubsa ki, bu beynəlxalq standartlara görə və ya ölkələrin təcrübəsinə görə müəyyən olunubsa ki, məsələn, bu tam Kolumbiyada narkotika cinayətləri çox törədilir. Məsələn, deyirəm də. Tutalım, bu və ya filan ölkədəki cinayətlərin böyük hissəsi offshore-la bağlıdır. İqtisadi cinayətlərdir. Yəni, bundan bağlı FATF-dən metodoloji guideline-lər, metodoloji sənədlər tərtib edir və bundan müvafiq olaraq da ölkələr həmin atipik əməliyyatları dəyərləndirirlər. Bayaq dediyim kimi, kredit təşkilatlarının ən böyük vəzifəsi, daha sonra ali məqsədləri odur ki, gecikdirmədən, burada da tövsiyələrdə var ki, gecikdirmədən müvafiq mali monitoring orqanlarına xəbər verilməlidir. Kredit təşkilatları istintaq və təhqiqat orqanları deyil. Bunların vəzifəsi müvafiq qayda öz fəaliyyətlər çərçivəsində araşdırıb, müvafiq qayda gecikdirmədə məlumat verməkdir və PTM şəxsi reputasiya, maliyyə institutun reputasiyası və ölkənin reputasiyasıdır. Bu qədər. Nə qədər oldu? Sağ ol. 2 saat təlim oldu, sesiya oldu daha doğrusu. Çox sualın qatıldığınız üçün. Suallarınız varsa mən cavablandırmağa hazıram. Cavablandıra biləcəyim qədər təbii ki. Və daha qeyd edelim ki, sahə çox maraqlı sahədir. Mənim sırf ixtisaslaşdığım bir sahə deyil əslində. Mənə daha çox business law, commercial law, komersiya hüququ, maliyyə hüququ sahəsində. Amma bu da onun bir qollarından biridir. Və öyrənməyə həmişə açıq bir sahədir. Çox sağ olun, təşəkkür edirəm. Sualınız varsa buyurun. Sual verə bilərəm. Təbii ki, buyurun. Siz öncədən vurguladınız ki, məsələn, o TVO təşkilatlarına o Suriyanı misal göstərdiniz, Türkiyənin timsalında. Dediniz ki, məsələn, Mardin'ə, Diyarbakır bir dəfəlik 10 min hər ay ödənilirsə, o şübhəli vəziyyət yaradır. Bəs oradan şübhədən yayınmaq üçün, misal üçün, 10 min, bizim puldan 10 min manat pul getməlidir. Onu
bir nəfər göndərmir, 5 nəfər 2000 manat göndərir də. Amma ayrı-ayrı şəhərlərdə, yaxın bölgələrə yox, şübhə çəkməsinə ayrı-ayrı şəhərlər. O, bu zaman onu necə, yəni izləyib, araşdırıb tapırlar ki, yəni həmin pul belə də leqal şeylərə yox, daha çox illeqal əməliyyatlar üçün istifadə olunacaq. Yəni biraz işə bir biraz çətinləşdirirlər də ki, o izlənməsin falan daha çətin izlənib tapılsın. Aha. Sualınıza görə çox sağ olun. Çox yaxşı sualdır. Burada bir məsələ var ki, mən özümlə bir dəfə təlimdə olanda buna bənzər bir sual vermişdim ki, yəni biz dövr inkişaf etdikcə, belə deyək, yəni cinayətkarların fantaziyaları genişlənir. Yəni həm istinaq orqanları, həm maliyyə nəzarəti orqanları çətinliklə əslində çalışırlar ki, bundan bir ayaq uydursunlar. Və mən bir dəfə soruşmuşdum ki, Avropada bu belə deyə, bu PLTM-dən ümumiyyətlə mübarizə statistikası hansı formadadır? Demişlər ki, hətta 15%-dən aşağı olan cinayətləri biz belə bilir. Yəni çox aşağı faizdə bunun qabağını ala bilirlər. Yəni sırf sualınıza cavab olaraq deyim ki, bunun müəyyən olması çox çox çətin bir prosesdir. Yəni bunun üçün bankın nəzarət sistemi o dərəcə yaxşı qurulmalıdır ki, bunu anlasınlar və bir də bir məsələ var ki, mütləq qaydada haradasa kimsə o zəncir də belə ki, kimsə o zəncirə bir səhv buraxsa, orada ancaq ortaya çıxa bilər. Və ya digər deyirəm, bu daxili auditdir və ya compliance şöbəsidir və ya hər hansı bir struktur bölməlidir. Bu dövrü qaydada sənədləşməni, eyniləşdirməni, sənədlərin bu check-out-unda belə deyə, bunları elə formada eləməlidir ki, onları anlasınlar. Amma bu onların nə dərəcə müəssər olur? Məsələn, 5 dəfə göndərir 2005 ayrı adamdan çətin məsələdir. Bunu anlamaq, bu şeyi yəni yaxalamaq çox çox çətin bir prosesdir. Amma mümkünsüz deyil. Mən sizin konkret olaraq bir statistika verə bilmərəm açıq ki, bunu nə dərəcə banklar eləyə bilirlər, elə bilmirlər açıq. Amma çox çətin prosesdir. Hələ bu aşağı məbləğli pullardır. Yəni siz fikirləşin ki, Çində bayaq dedim ki, Feiqian deyilən bir pul köçürmə şeyi var, qeyri-rəsmi pul köçürmə sistemi. Ərəblərdə havala var. Milyonlarla gün ərzində pullar gedir. Onu hardan alaya bilərlər ki? O pul hara gedir, onu Allah bilir. Yani, terrorçuluğa gedir, nə bilim, bu bioloji, sualtı qayıqların o silahlanmasına gedir. Çox çətin bir prosesdir. Nə bilmirəm, nə dərəcə, belə əslində, ümumi cavab verdim. Bu sualınızın belə tam olaraq cavabı yoxdur deyə təəssüf ki, tam belə cavab verə bilmədim. Aydın da çox sağ olun, təşəkkürlər. Bizim burada bir sualımız var. Okey. Hə, məsələn, sual varsa buyurun. Hə, burada bir sual var, mən gördüm. PLTM sayəsində qanunverici bazası. Həm, baxırsan, mənim yadımdan çıxdı onu demək ki, hal-hazırda Azərbaycanda maliyyə monitoringi xidməti müstəqil formatda fəaliyyət göstərir. Bu da elə Manival'ın tələblərindən biridir ki, bu müstəqil olmalıdır qurum olaraq. Əvvəl amma belə deyək, formalaşdırılanda Mərkəzi Bankın nəzdində yaradılmışdı. Ondan sonra palata yaradılanda palatanın tabeliyinə verildi. Ondan sonra İqtisad Nazirinin İqtisad Nazirinin tabelindəki vergi xidmətinin şeyinə verildi. Səlahiyyətləri çərçivəsində onun yanında fəaliyyət göstərdi. İndi isə müstəqil formada həyata keçirir fəaliyyətin. Ölkəmizdə bu sahədə o həyata keçirir və Mərkəzi Bankda da maliyyə monitoringi bölməsi var. O kredit təşkilatları üzərində nəzarət orqanı qismində onların hesabatları alır, baxır onların nə dərəcə bu qaydalara və ya riayət eləməsi məsələlərini yoxluyur. Bu belə, yəni bu iki qurum və əsas maliyyə monitoringi xidməti bu fəaliyyətə keçirir. Qanunvericilik gəldikdə isə bizdə hal-hazırda cinayət yolu ilə əldə edilmiş bu vəsaitlərin və ya digər əmlakın legallaşdırılması və terrorçu maliyyələşdirilməsinə qarşı mübarizə haqqında Azərbaycan qanunu var. O qanun bizim əsas ana belə deyək də qanun bu fəaliyyət çərçivəsində belə. Səlam
Bir de çok üzr istəyirəm tam eləməyim. Bir də bunu da qeyd eləyim. Bir də ki, bu Avropa Şurasının komissiyası var. Cinayət fəaliyyətindən əldə edilən gəlirlərin legallaşdırılması, aşkar olması, götürülməsi və müsadirə edilməsi haqqında komissiya ilə bağlı. Bir də Azərbaycan buna qoşdu 2003-cü ildə 90-cı ilin komissiyasıdır. Bunlar FATF-ın tövsiyələrinin rəhbər tutulur fəaliyyətlərində. Bu qədər. Aha, buyurun Tamerlan müəllim, xoş gördünüz. Salam verəm müəllim, xoş gördük. Təqdimat üçün təşəkkürlər. Maalesef mənim özüm də təqdimatım vardı, biraz gec qoşuldum. Fərhan bəy, mənə bir sual çıxır. Zamanında bizim müzakirə dedi, sonra IML qrupuna aid olduğuna görə mən biraz müzakirələr biraz uzaqlaşdım. Məlum oldu kimi Mərkəzi Bank tərəfindən ani ödənişlər sistemi istismara verilib. Və həmin ödənişlər sistemində bu IML tələbinin gözlənilməsi, yəni əməliyyatın həyata keçirilməmişdən əvvəl də gözlənilməsi hansı formatda baş verəcək? Yəni iki mərhələdə nəzərdə tutulmuyubmu, yoxsa sistem tam istismara veriləndən sonra işlənəcək? Yəni çünki orada bilirsiniz də birbaşa hesabdan digər şəxsin hesabına edir. Bu halda bu tələb necə gözlənəcək ki, hər hansı bir hüquqi şəxsin iri məbləğdə vəsaiti vurulur və yaxud da fiziki şəxsin. Mən bildiyim qədər hətta bir sıra banklar hüquqi şəxslərin əməliyyatları məhz bu səbəbdən dayandırıblar. Hər hansı bir baxış varmı? Misal üçün mən görmüşdüm ki, zamanında bir çox ölkələrdə əməliyyatın limitlən məbləğ var. Sistem səviyyəsində, bank səviyyəsində yox, sistem özü qoyub ki, misal üçün, 5000 dollardan yuxarı pul keçirə bilmərsən bu tip halların rastlaşmaması üçün. Hər hansı bir yanaşma müəyyənləşikmi, ya fikir də varmı? Okey, çox sağ olun sualınıza görə. Bir məsələni qeyd edelim ki, mən burada Mərkəz Bankın nümayəndəsi kimi sırf bu ani ödənişlər sisteminin təkmilləşməsindən bağlı məlumatları verib verməməyi bilməm nə dərəcə doğru olar. Əgər etiraz etmirsiniz... Okey, razılaşdım. Sonra mən bu barədə bir, həm sistemin təkmilləşdirilməsindən bağlı, həm ödəniş qanun layihəsindəki ödənişlərindən bağlı mən sizdən bir... Okey, təşəkkürlər. Buyurun, buyurun, siz sağ olun. Aha. Burada bir sual var qanunvericilə bağlı. Tənzimləyici qurumla bağlı mən dedim ki, hansı tənzimləyici qurumlar var, fəaliyyət göstərirlər. Burada təkmilləşmə ilə bağlı məsələ var. Sırf təkmilləşməyə münasibətdə mən bayaq dedim ki, manivalın round qiymətləndirmələri olur. Növbəti olacaq 2022-də Azərbaycanda. Və o təkmilləşməyə ehtiyac olmadığın o dəyərləndirmələrdən sonra mən etmək olur. Yəni, bu barədə belə demək olunur. Mənim şəxsən gördüyüm kolliziya, bayaq qeyd etdim ki, qiymət kağızları bazar haqqında qanunun o 1.03-cü maddəsindəki o hüquqi şəxs məsələsidir. Nigar xanım sual vermişdi, burada chat box-da onu qeyd etdim. Elnur bəy sual verib ki, sessiyanın video qeydi ilə bağlı. Ülkər xanım mənə demişdi ki, səhv etmirəmsə bu video qeyd aparılır. Aparılır görürəm. Və YouTube portalında yerləşdiriləcək. Hüquqi diskussiya forumun səhifəsindən yəqin ki, alınsılab mən də özüm paylaşaram. Oradan video qeydi götürə bilərsiniz. Slaytlar isə mən PDF formatında çalışıram, göndərim sizə. Elnur bəy, siz özünüz mənə xahiş edirəm, bir dənə şəxsiyə göndərin mailinizi mümkünsə. Yəni, hamı üçün burada paylaşılan fərqi yoxdur. Forum YouTube-da yerləşdiriləcək, o da qeyd olunub. Okey, başqa nə sual var? Sual varmı, ümumiyyətlə, maraqlı şey varmı? Son zaman hükümət tərəfindən fədərasiya ölkəmizə paralel maliyyə sistemi reforması bağlı təklif yarışılır. Lakin fikrimizcə hazırda görülən qanun arzu maliyyəsinin yaranması üçün. Hə, okey. Bu çox yaxşı sualdır. Və biraz da müəyyən konfidensiallıq tələb edən sualdır. Yenə bu sual bir o qədər ətraflı cavab verə bilməyəcəm mən təəssüf ki. Həm belə bir şey deyim sizə. Sual belədir ki, maliyyə monitoringi hükümət tərəfindən FATF tövsiyələrinin əsasən ölkəmizə paralel maliyyə istilaqın aparılmasına bağlı təklif irəli sürülür. Mənim şəxsi qənaətim belədir ki, hal-hazırki qanunvericinin tələblərinə görə mən sizə bayaq etdiyim kimi, sırf korrupsiya, pulların legallaşdırılmasının dair cinayətlə bağlı məlumat vermə funksiyasının baş prokurorluğa, bu terrorçu maliyyəşməsinə bağlı dövlət təhlükəsizlik xidmətinin verilməsi mexanizmi okeydir. Mən şəxsən bundan artıq bir mexanizm nə olmalıdır, açıq o barədə bir
şeyim yoxdur, bir fikrim yoxdur. Və bununla bağlı bir məsələ də var idi ki, konvensiyada, Avropa İttifaqının konvensiyasında orada hansı orqanlar bu fəaliyyəti həyata keçirməlidir qeyd olunur. Və orada qeyd olunur ki, appropriate bodies göstərilib orada, səhv etmirəmsə, yəni müvafiq qurumlar orada ifadəsi var həmin konvensiyada, bənddə 7-ci bənd, səhv xatırlamıramsa. Orada var ki, müvafiq qurumlar, yəni ölkələrə diskresiyon səlahiyyət verilir ki, özü hansı qurumların bunu etməsinə müəyyənləşsin. Yəni bununla bağlı bir təcrübədə, bir qanunvericilikdə bir şərt yoxdur. Və mən özüm belə düşünürəm ki, hazırki mexanizm çox yaxşıdır. Hazırki mexanizm çox rahat qurulub və artıq gecikmələrin olmasına gətirir. Çünki məsələn, siz sual verə bilərsiniz ki, niyə görə orada 48 saatdır? 48 saat bəsdir ümumiyyətlə maliyyə monitorinq orqanı üçün kredit təşkilatına məlumat versin. Məncə bəsdir. Çünki bunun çox olması ona gətirib çıxara bilər. Baxın, bəzən şəxs olur ki, yaxınlaşır, qeyri-adi əməliyyat kim görünə bilər? Məsələn, A bankının, tutalım deyirəm, məsəl üçün, A bankı üzərindən gündəlik 10 milyon manat məbləğində pul köçürülməsi onun üçün vav bir şey ola bilər. Azərbaycanda tutalım. B bank üçün bu heç nə boş bir şey ola bilər də. Bu gündəlik, nə bilim, çox xırda bir əməliyyat, nə bilim, 10 dəqiqə ərzində baş verən bir əməliyyat ola bilər. Bu ona görə lazımdır ki, bəzən şəxs yaxınlaşır banka, məsəl üçün 10 milyon pul köçürməlidir hər hansı bir əmlakın alınması üçün xaricdən də tutalım. Bu şübhəli əməliyyat şübhə doğura bilər və qeyri-adi əməliyyat kimi xarakterizə ola bilər. Bunun üçün təsəvvür edin ki, 5 gün ərzində maliyyə monitorinq qurumu buna cavab yazsa kredit təşkilatına və ya bir geri dönüş etsə, bu vətəndaşın, müştərinin biznes, sahibkarlıq maraqlarına nə dərəcə ziyan vura bilər. Yəni, bu xüsusda mən belə düşünürəm ki, hazır ki, qanunvericilikdə o limitlər normal qaydada qurulur və orqanlarda əslində qanunverici müvafiq qaydada öz fəaliyyətlərini təmin edirlər. Mən əlavə bir sualınıza yekun olaraq çağırdım ki, paralel maliyyə istihdaqının aparılmasına bağlı şəxsi qənaətindəki dəstəkləmirəm. Başqa? Sual varmı? Nəsə maraqlı. Qısa sual verənlərin hər birinə minnətdarım. Burada yazdım əslində private-də. Buyurun, mən təşəkkür edirəm. Okey, əgər sual yoxdursa, etiraz yoxdursa, mənim dediklərimin irad yoxdursa, çox sağ olun qatıldığınız üçün, 6-cı gün dəyərli vaxtdır, xüsusən də 5 günlük iş günün sonunda hər biriniz vaxtınızı ayırdığınız üçün minnətdaram sizə. Ümid edirəm, növbəti forumlarda görüşərik hər hansı bir başqa bir maraqlı mövzundan bir yerdə. Çox sağ olun, müəllim, təşəkkür edirik. Buyurun, siz sağ olun, mən təşəkkür edirəm.